Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Siz Azərbaycanın ilk müstəqil internet televiziyası olan Kanal 13-ün efirində aktual proqramına baxırsınız. Bugünkü proqramımız İctimai Palatanın Qorxu və Yaltaqlıqdan Böyük Qurtuluş Günü başlığı ilə elan elədiyi mitinglərə həsr olunur, 19-unda bilirsiniz. Həmişək kimi studiyamızın qonaqları var. Tofiq Yaqublu, Müsavat Partiyası Başqanının muavini. Nahid Can Baxışlı, Həftə İçi Qəstinin siyasi yazarı. Əfqa Muxtarlı, jurnalist. Və Turan İbrahimov, telejurnalist. Xoş gəlmişsiniz. Sağ olun. Bildiyimiz kimi uzun müddətdir, hardasa bir 2-3 aydır İctimai Palatanın, öncə gənclər başladı təbii ki bu prosesi, sonra İctimai Palatanın növbəli mitikləri keçirilməyə başladı və biz bu mitiklərlə bağlı tamaşaçılarımız da bilir, bir neçə veriliş eləmişik, yəni buna həsr olunan həm İctimai Palatanın, həm ümumiyyətlə ictimaiyyətin, ziyalıların nümayəndələri verilişlərimizdə iştirak edib və mənim jurnalist kimi bir müşahidə elədiyimə görə bu mitinglər sönər xətti üzrə davam edir. 19-u iyunda keçiriləcək miting sizcə öz hədəfinə ulaşdı mı? Yəni öz hədəfini əldə elədi mi? İstədiyi bir məqsədə çatdı mı? Birinci xahiş edirəm İctimai Palatanın təşkilatçı kimi və müsabatın başqan müavinim cavab versin. Əvvəla dəvətə görə hamıza təşəkkür edirəm. Çox sağ olun və mövzu da çox maraqlıdır və aktualdır həqiqətən də. Mən bir mənalı şəkildə deyə bilərəm ki, bəli, 19 iyun mitingi əlbəttə bizim arzuladığımız səviyyədə keçmədi. Ancaq o siz bəhlər giriş hissəsində dediniz ki, güya ki, o İctimai Palatanın aksiyaları sönükləşməyə doğru gedir və burada yəqin ki, sonuncu mərhələdə o fikirlə qəti razılaşmıram. Çünki bundan əvvəl bizim 17 aprel mitingimiz var idi. Yox, sonuncu mərhələdə demədim. Sadəcə olaraq zəifləyən xatt üzrə, sönən xatt üzrə. Ona baxanda deyirəm, yəni bizim bundan da bax, İctimai Palatanın axırıncı aksiyası ayın 17-sində olmuşdu. Amma indi 19 iyun mitingi göstərdi ki, biz qat-qat güclü, yaxşı var bir aksiya keçirə bildik. İndi təfərrüatların detallarını mən açıqlayaram. Çünki bəli, ölkə televiziyaları və müşahidəçilərin gördüyü bir şey oldu. Sadəcə Azərbaycanda sərbəst toplaşma azadlığına imkan yaradılmadığından bir dəfə ləğv edildiyindən bizim də normal başqa normal ölkələrdə olduğu kimi sərbəst toplaşma olmadığı üçün biz fərqli taktikalara əl atmalı olduq və bu taktika özünü doğrultdu. Biz təyin elədiyimiz yerdə, şəhərdə, başqa yerlərdə çox normal, effektiv aksiyalar, yürüyüşlər keçirdik. Şüarlar atdıq, şüarlarımızı sərsəmlə deyə plakatlar göstərdik. Bu mənada böyük uğuru alındı. Nə deyildi o uğur? Nə deyildi o güc? Təsəvvür edin, bu məsələn, şəxsən mənim özüm iştirak elədiyim Toru Dəranovun stadionunun qarşısında, Ayna Sultanovun arxasında, heykəlin arxasında olan parkda keçirən aksiyonu. Müstəvaçılar toplaşdılar, bizə şüarlarımız, transparantlarımız, şüar çıxıra-çıxıra maniyyəsiz ilərlədi, çünki polis alıq xəbər tutmamışdı. Kifayət qədər adam var idi, ətrafdakıların diqqəti var idi, bizi əllərlə dəstəklədilər, qoşmanlar var idi. Buydu, normaldır, məsələn, Nərman Hükmətəliyəndə ona bizə icazə verməyəcək. Və biz də belə bir fərqli taktika elədik, düşündük ki, məsələn, elan edildi bir yerə, tərəflərimizin bir tərəfi də və məhdubat da yönəldi o tərəfə. Çünki burada bir arzu olmaz məqam ondan ibarət ki, əlbəttə elədiklərimizin məhdubatda yansıması yaxşı olardı. Onlar da gəlib biz, məsələn, kütləvi informasiya vasitələrinin o aksiyaların keçiriləcəyi yerlərə əvvəlcədən deyildik. Bunu deyilə bilmirdi taktik baxımdan, çünki polis xəbərdar olacaq və bizi aksiyaları keçirməyə imkan verməyəcək. Biz də bildik ki, üstündən bir gün, bir sutka, biraz keçəndən sonra bu mətbuata biz özümüzlə jurnalistlər, fotokameralar, bizə yaxın olan adamları götürmüşdük, video kameralar. Onları biz mətbuata yerləşdirdik, internetdə yerləşdirdik və Azərbaycanda ictimai siyasi proseslərlə maraqlanan insanlar, kütləvi aksiyalarla maraqlanan insanlar gördülər ki, ayın 19-unda kütləvi aksiya adına baş verənlər təkcə Nərman Hökmətəlinin yanında olanlar deyilmiş. O sən demə ən sönük, ən pasiv variantmış. Şəhərin digər yerlərində, bulvarda, kukla teatrının qabağında, inşaat şəhər metro stansiyasının yanında, Neftçidə, digər yerdə aksiyalar keçib, ikisində qala adı məsələlər. Bu mənada çox uğurlu idi və 17 aprel mitingindən xeyli qabağa getmiş bir miting idi. Sizlə detallara davam edəcəyim. Mən istəyirəm, jurnalistləriniz öz mövqelərini bildirsin. 19 iyun mitingi sizin fikrinizi alındı mı? Əslində bir gün müxalifətin, yəni İctimai Palatada təmsil olunan siyasi qüvvələrin ifadə elədiyi kimi 19 iyun mitingi alınmayıb.
Çünki ilk növbədə qeyd elədikləri kimi, yəni əsasən Nərmanov Çuntad yanına elan olunan mitinqi şəhərin hansısa bir səsində toplaşmaq adı ilə keçirdiklərini bəyan edirlərsə, bu və bunu doğru tətbiq edə bilirsə, bu əksinə qeyri peşəkar bir hərəkətdir və birinci növbədə öz ətraflarında olan insanlara qarşı münasibətin aşağı səviyyədə olmağını göstərir. İlk növbədə hər bir siyasi qüvvə mənim hesab elədiyimə görə elan elədiyi yerdə birinci növbədə bütövlükdə hər kəsi ora çağırmalı idi və oradan başlamalı idi. Əgər sənin buna gücün yoxdursa və bunun alternativ yol kimi başqa şəhərin başqa bir istiqamətlərini seçirsənsə, deməli sən əslində elan elədiyin yerdən özünü imtina edirsən. Və yeri gələndə hakimiyyətə də mənə yer ver, filan yer ver dedikdə, o sənə o yeri vermədikdə yenə də oranı istəyirsən və ora gəlmirsən, özün ora gəlmirsən. Və ora gələnlərin də bir çoxu təbii ki, birinci növbədə yenə də deyirəm, bütövlükdə ümumi müxalifət əhatə edilmirdi. Bugün öz müxalifətin özünün içərisində parçalanmalar olduğundan, liderlərin bir-birinə qarşı münasibətinin kəskin həddi olduğundan, yeri gələndə müxalifətdə olan bugün siyasi qüvvələr var ki, həmin 19 iyun hərəkətini qəbul etmək və bunu qəbul etməyəcəklərini bəyan edirlər. Ona görə də mən İctimai Palatanın keçirdiyi son 19 iyun aksiyasını baş tutmamış hesab edirəm. Çünki görünən o idi. Öndə liderlər yox idi birinci növbədə və yenə də partiyanın müəyyən gənclik təbəqəsi idi. Həbs olunanlar, polisin qaçdısından deyək ki, hərəkət edənlər. Yenə də həbs olunanlar içərisində necə deyərlər, əsasən bəzi şəxslər var ki, onların ətrafında olanlar idi ki, onlar yenə də öndə idilər və polislə çatışmalara girirdilər. Və bütün bunlar göstərir ki, müxalifətin özündə bu günlərisi ümumi bir birliyi ortaya qoyub nəticə verə biləcək addımların atılmasına gərək görmürlər. Sadəcə olaraq hansı ixtişaşları özləri gərək görmürlər. Bəli, özləri. Mən düşüncəm çünki birinci növbədə məqsəd burada beynəlxalq təşkilatları Azərbaycanın beynəlxalq aləmdə olan nüfuzun aşağı salınmasının istiqamətinə yönəlir. Mən sizə bir fakt deyim, bunu mətbuata da çıxmışdı. Deyək ki, Amerika Dövlət Katibinin hökumətçisinin Azərbaycan səfəri zamanı İsa Qəmbər Əli Kərimli Sərdar Cəlaloğlunun iştirak etdiyi görüşdə məsəl üçün Sərdar Cəlaloğlu bəyan edir. Bugün Azərbaycanda demokratik islahatların həyata keçirilməsi istiqamətində atılan addımlarda ölkə daxili müxalifətin demokratik qüvvələrin gücü çatmır. Yəni, demokratik qüvvələr dedikdə daha çox müxalif düşərcə olan qüvvələr hesab edir və bunun üçün beynəlxalq qüvvələrin Azərbaycana təziklərin olmasını bu yolla demokratik islahatların həyata keçirilməsini məqbul gördüyünü deyir. Və bu zaman İsa Bəyin belə bir açıqlaması olur ki, biz sizin fikrinizlə razı deyilik, Azərbaycanın siyasi qüvvələrin gücü Azərbaycanın demokratik islahatların həyata keçirilməsinə çatır. Və bundan 2 dəqiqə sonra isə hansısa bir sıravi müxalifətçinin, müsahibatçının və ya cəhbətçinin azad olunması üçün dövlət katibinin köməkçisindən dəstək istənilir. Əgər doğrudan da sizin Azərbaycanda demokratik islahatları həyata keçirilməsi istiqamətində gücünüz bu qədərdirsə, o zaman elan edici meydanlara da o gücünü çıxartmaq lazımdır. Əgər bunu bacarmırsansa, deməli sən hətta bir nəfərin azad olunmasına gücün çatmırsa, bunu da xaricdən umursansa, deməli Azərbaycanda müxalifət olaraq getdiyini zəifləməkdəsən. Davam eləyəcəyim, Halif Bey. Mənim fikrim idi. Bəyin bilməli arqumentlə səsləndir. Ümumiyyətlə, bu çıxılan meydana kağızla gəlmədi. Əvvəlcə onu qeyd eləmək lazımdır ki, Azərbaycan müxalifəti Azərbaycan iqtidarından güc müstəfisində danışmaq niyyətində deyil. Və biz... Amma Əfqan bəy, onu qeyd edək ki, bu dəqiqə o müstəvidə gücü də yoxdur Azərbaycan müxalifəti. Yox, belə deməzdim ki, Azərbaycan müxalifəti o qədər də zəifdir ki, 5-10 nəfər polisin qarşısından qaça bilsin. Biz yetərincə müqavimət göstərmək... Polisin yox, hakimiyyəti. Azərbaycan hakimiyyəti elə Azərbaycan polisi deməkdir. Çünki Azərbaycan hakimiyyətinin heç bir ictimai dayağı, mənəvi dayağı qalmıyor Azərbaycanda. Azərbaycan cəmiyyətində bütün mənəvi dayaqlarını itir. Mənəviyyatsız, korrupsiyaya meyilli, oğru bir hakimiyyətdir. Mövcuddur və həmin hakimiyyət də öz mahiyyətinə uyğun olaraq polis təmsil edir. Yəni, Azərbaycan hakimiyyətinin varlığı polisdən asılıdır. Azərbaycan müxalifətinin büyüməyə çatışmalara getməməsi o demək deyil ki, Azərbaycan müxalifəti zəifdir, Azərbaycan müxalifəti gücsüzdür. Sadəcə olaraq biz Azərbaycan müxalifəti dəstəklədiyi, bəyan elədiyi amallar naminə, bizim hədəf götürdüyümüz demokratik dəyərlər naminə biz qarşı durmaya getmirik. Və biz kütləvi etiraz aksiyasındır. Davaya getmir bu bəyin dediyi kimi, Nərmanova gələk, gələk Nərmanova, mən razıyam, gələk. Çevik polis alayından çatışaq.
Şübhəsiz ki, birinci çatışmalarda biz məlum olacaq və çeyik polis əlavənin hazırlıqlı polislər tərəfindən hazırlıqsız mülki vətəndaşlar döyüləcək. Amma burada məqsəd çatışma bir yaxud ki, ayın 19-da hakimiyyət dəyişikliyindən ayrı olmaq deyil. Sadəcə olaraq ilki mərhələdə bizim məqsədimiz Azərbaycanda azad seçki, azad sözün, azad sərbəst toplaşma hüququnun təmin edilməsi. Və mitinglərin şəhərin müxtəlif yerlərində keçirilməsi həm taktiki baxımdan, həm mənəvi dəyərlə baxımdan daha doğrudur. İlk növbədə onu qeyd etmək lazımdır ki, Azərbaycan müxalifətinin kütləvi informasiya vasitələrindən istifadə etmək imkanları məhduddur. Yəni biz Nərmanovda bir miting keçirdik və Nərmanov əhalisi yaşayan əhali gördü bunu. Və bir neçə müxalifət qəzetləri bunu yazdı. Düzdür, Azərbaycanın yazılı mətbuatında ən populyar olan qəzetlər müxalifət qəzetləridir. Yəni Müsavat qəzeti və Azadlıq qəzetidir. Hakimiyyət qəzetlərini heç kəs oxumur. Və bununla belə kifayət deyil. Əlimizdə detal var mı? Bəli, bəli, əlimizdə detal var və kifayət qədər detal var və xahiş edirik ki, müzakirələr biz də edəyəm. Yox, yəni polemikadır, yəni sadəcə polemika çərçivəsində getirir. Yetərli detallar özü rəayət edir. Satışda bu əl yayım qəzetlərində sizin qəzetiniz heç vaxt olmur. Məsələn, Qədaq Butqalar heç qəzet köşklərinin heç birində sizin təmsil etdiyiniz qəzet olmur. Satışda. Ümumiyyətlə belə bir qəzetin mövcudluğu ayrı-ayrı üzr istəyirəm, ayrı-ayrı jurnalistləri atmıyor. O fikirlə mən də razıyım ki, həqiqətən də bu gün ən çox satılan və oxunan qəzetlərdən biridir Yeni Müsavat və Azadlıq. Amma sadəcə bu gün Əfqan Bey bir şey Bircə üzr istəyirəm, fikrimi tamamlayayım, ondan sonra şey davam etdirək. Miting, nümayiş. Ümumiyyətlə sözündən görürük ki, nümayiş etdirməkdir. Ya etirazını, ya sevincini. Bu aksiyalar nümayiş etdirməkdir. Biz bu gün Azərbaycan hakimiyyətinin haqsızlıqlarını etiraz edirik və etirazımız nümayiş etdir. Baskı altında olan məhbuat mövcuddur Azərbaycanda belə olan şəraitdə Bakının bir yerində yox. Müxtəlif yerlərində miting keçirmək həm taktiki baxımdan, həm digər baxımdan əlverişliyidir və hesab edirəm ki, həddindən artıq uğurlu bir variant seçilmişdir və mitinglərimiz uğurlu olur. Bir sual verəcəm. Yəni ki, konkret suallarla monotonluq olmasın deyə və suallarımı da almaq istəyirəm. Həmin gün sizin statusda bir şey gördüm mən, bir komment gördüm, paylaşım gördüm. Yazmışdınız ki, qanımızı yalayaraq meydanlara dönürük. Yox, qanımızı yalayaraq. Orada qan olmadı, meydanlarda onsuz da elə bir çox adam yox. Meydanlarda bütün mitinglər, müxalifətin aqressiyası ancaq Facebookda, sosial şəbəkələrdə və bir də qəzet səhifələrindədir. Yəni bu ancaq oradadır və bu bir qrup insandır. Bunu hamı heç kim dana bilməz. Və həm onu istəyirəm, yəni onu sual vermək istədim ki, yəni mən baxdım həmin gün Əfqan bəy, yəni mən bəli, qanımızı yaladıq və meydanlara yenidən meydanlara yalamağa görə yox, üzr istəyirəm. O təşkilatlar həmin gün mitinqə çağırılan insanların hamısı Facebookda idi. Olur, Facebook. Hamı çox adam Facebookda. Deməli həmin Facebookda. Həmin statusu mən Neftçilər metrosu metro stansiyasının üstündə baş vermiş qısa müddətli ilkin aksiyadan dərhal sonra yaxınlıqda olan internet klubdan yazmışam və qanımızı yalı meydanlara çıxırıq sözdə əslində bu daha çox MHP-yə aid olan bir şüarlardan biridir. Zamanında kommunistlərlə küçələrdə oluşan da bu şüarlardan istifadə edirlər. Bunu da yəni ki, bu həmin hadisələr bilən adamlar bilirlər. Söhbət konkret qana gəldikdə isə Nərmanov parkında Orxan Carçi, klassik Azərbaycan xalq cəbhəsinin fəalı və gənclərdən biri 30 nəfər polis tərəfindən döyülür. Şəxsən jurnalist kimi onun məhkəməsində işləmişəm. Onun bədənində sağ və salamat yer yoxdur. Və bu kadrlarda da var, videolarda da var. Orada qan da tökülür, insanlar da döyülür. Və qan tökülməyi biz belə başa düşürük ki, mütləq adam ölməlidir. 2003-cü ilin 16 noyabrında oldu. Mən onu nəzərdə tuturdum. Siz yox, biz də ümumiyyətlə sizdən söhbət getdik. Ümumiyyətlə cəmiyyət hesabı deyir ki, mütləq adam ölməlidir. 2003-cü ilin azadlıq meydanındakı Azərbaycan hakimiyyəti bir nəfər güllələməlidir. Amma döyülmək də qan tökülmək. İnsan qanı tökülür, insan döyülür, fiziki işgəncəyə məruz qalır. Biz onu əvvəlki mitinglərdən fərqli olaraq polis bölmələrində döyülməyiblər bir dəfə nədənsə. Amma meydanda insanlar döyülür, zövrəkli faktları olur. Və mən yazdığım da ona işarədir. Ki biz döyülməyə, təhkillərə, təqiblərə baxmayaraq yenə meydanlara çıxacaq. Biz meydana indi də çıxa bilərik, bir saatdan sonra da çıxa bilərik və ömrümüzün axırına kimi də çıxa bilərik. Bir cür sərbəst azad vətəndaş kimi, bu ölkəni sevən bir vətəndaş kimi və bir jurnalist kimi uzun illər bu istiqamətdə fəaliyyət göstərən bir insan kimi mən sərbəst toplaşma hüququnun reallaşmasının tərəfdarıyam. Amma sadəcə olaraq, yəni biz bugünkü durumu düzgün qiymətləndirməsək, sabaha baxa bilmərik. Bugünkü durumu ona görə düzgün qiymətləndirməyimizi mən istəyirəm ki... Bugünkü durum ondan ibarətdir. Azərbaycan hakimiyyəti. Heç bir demokratik islahatlar hazır deyil. Çünki istənilən demokratik islahat. Azərbaycan hakimiyyətinin sonu deməkdir və bir müddət əvvəl korrupsiyaya qarşı mübarizə imitasiyası olundu və göründü ki,
kısa müddətli bir imitasiyanın özü Azərbaycan hakimiyyətinin dayaqlarına laqlaqına başladı. Və bu yol polisində özünü göstərdi, kömrük komitəsində özünü göstərdi, ayrı-ayrı, məsələn, mənzil istismar sahələri səviyyəsində belə Azərbaycan hakimiyyətinin dayaqları laqlamağa başladı. Və bu hakimiyyət, rüşvətxorluq, korrupsiya üzərində, oğurluq üzərində qurulan hakimiyyətin heç bir demokratik islahatlara getmək arzusu ola bilməz. Çünki həmin istək, həmin arzu reallaşarsa hakimiyyətin qısa müddət ərzində sökülməsi məhv olmasıdır. Və biz azadlığımızı, demokratiyamızı zərrə-zərrə, damla-damla, küçələrdə, meydanlarda almalıyıq. Ona görə bu istiqamətdə mübarizə. Hətta iki nəfərin belə mübarizəsi olarsa, iki nəfər adam əlində bir kağız götürüb küçəyə çıxarsa, o demokratiya xidmət. Və heç dünyanın heç bir ölkəsində bizdəki kimi mitingə 10 nəfər çıxdı, 5 nəfər çıxdı, 5 milyon nəfər çıxdı. Belə anlayış yox. Etiraz var, xalqın etirazı var və xalqın etirazı hamımıza bəllidir. Burada oturanlara da bəllidir, xalqın içində olanlar, hakimiyyətdə olanlara da bəllidir. Daha çox hakimiyyətdə olanlara bəlli olduğuna görə polis kordonlarının, su vuran maşınların, rezin atan avtomatların arxasında gizlənən hakimiyyətləri var. Təşəkkür edirəm. Turan bəy, bir sual verin. Siz keçmiş deputatlığa namizəd kimi, millət vəkilinə namizəd kimi, jurnalist kimi həmin prosesləri yəni yaxından izləyirsiniz? Mövzu çıxmışdınızmı həmin küçələrə? Bütün, yəni ki, ta o böyük xalq günü gənclərin elan etdiyi Facebookda, sosial şəbəkələrdə elan etdikləri tədbirlərdən tutmuş, lap axırıncısına qədər birbaşa içində gedib baxmışam son mitingdə. Hətta son anda aldığım məlumata görə inşaatçılar metrosunun yanındakını da getdim. Yəni şəhər boş idi, gedib baxıb onu da izlədim. Bir beşçilərdəkindən başqa hamısına oldum. Yəni özləri də yəni yazıblar ki, orada Kula teatrının yanındakını da gördüm. Buna münasibət bildirmək istəmirəm. Bir dənə balaca bir məsələ var ki, bunu səhv salır bizim müxalifət tərəf. Məsələ nədən ibarətdir? Ümumiyyətlə, mitinglər, təbii ki, miting, etiraz aksiyası, bu normaldır və bu insanlar göstərə bilərlər və burada say önəmi yoxdur, tamamilə razıyam. Burada problem ondan ibarətdir ki, Azərbaycanda bu aktivlik onda başladı ki, Tunis, Misir və bu hay-küylə qalxdılar ki, biz eyni şey eləyəcəyik və yenə dediyimiz kimi, xalq narazıdır, xalqa bir him bəsdir, o him biz olacaq, belə eləyəcəyik, nə eləyəcəyik, yəni, lap yüksək zilə qalxıb bəmə düşəndə deyirlər ki, adamın səsi yoxdur. Yəni ki, xalq arasında bir söz var da xainəndələrə deyirlər. Söhbət bunu oldu. Oradan başladılar, indi gəlib hara düşüblər? Flankestlərə azadlıq verin, bunu verin, bunu verin. Bu əslində belə başlamalı idi. Əgər özünə güvənən, sosial dayaqlarına danışıb sonra tamamilə yanlış öyle, yanlış məsələ bundan ibarətdir ki, siz bundan başladınız, düşdünüz aşağı. Bunu da qoyaq qırağa. Deyirlər ki, biz bəli dünyanın hər yerində etiraz edən insanlar var. Onlar çıxırlar, məsəl üçün, deyirlər ki, itləri, küçə itlərini güllələyirlər. Çıxırlar 5-10 nəfər, bu bir etirazdır. Etiraz və yaxud da ki, çıxırlar, məsəl üçün, deyirlər ki, mən bu dəqiqə ağlıma nə bilim gəlmir də. Niyə görə cəmaat küçədə gəzində qarışqalara yaxlayır, qarışqalar üçün harca tratuarda gəlmir? Bu da etiraz aksiyasıdır. Amma siyasi və müəyyən inqilabi islahatlar tələb edən, hakimiyyətin getməyini tələb edən mitinglər, bu birbaşa kütlənin iştirakı ilə olmalıdır. Bu gün Azərbaycanda 20 dənə, 30 dənə, 200 dənə dəli tapıla bilər ki, çıxsın etiraz bildirsin, desin ki, Qarabağ ermənilərini biz verək ermənilərə. Belə çıxır ki, biz onları da ciddi almalıyıq. Ümumiyyətlə, siyasi qüvvələrin təmsil etdiyi mitinglərdə kütlə olmalıdır ki, biz müəyyən qrup, müəyyən kütləni təmsil edirik. Və onu da hakimiyyət ciddi alsın. Sizin sosial bazanızın xalq tərəfindən dəstəkləməməyinizin ən birinci sübutu odur ki, mən fikrimi bildirirəm, mən və bunu müşahidə edib deyirəm. Necə nədir? Yaxşı, hakimiyyət niyə vermir? Yer vermir, hakimiyyət qərəzçiliyi eləyir, demokratik hüquqlarınızı pozur və s. və laq qoyduq. Məqsəd nədir? Siz demirsiniz ki, etiraz göstərmək. Əgər güvənirsənsə, sosial dayaq var, xalqa, xalqın belə narazılıq varsa, deyilən yerə yığ demirəm. 5000 adam, 3000 adam, 2000 adam, bunu onsuz da sənin qəzetlərin ən çox olan qəzetlərdir Azərbaycanda. Bunu heç kim etiraz eləmir. Bu faktdır. Saytımızı günlük 50 min, hərəsini 50 min deyək də. Qəzetlər də ki, ən aşağısı 10 min indi o da cəmaat dəlini ötürə-ötürə deyək 30 min. Bu potensial var. Bunu oxuduğumuz halda reklam, hayq, sosial şəbəkələrdə də müxalifət yəni fəalları daha necə deyirlər belə də progressiv işləyirlər. Və bütün bunlar bir yerdə bu propaganda ilə bir yerdə əgər
sizin üzv olduğunuz insanlardan başka, o da aktiv ön planda olan müəyyən grantlara, müəyyən nə bilim dissidentə çevrilməyə meyilli olan insanlardan başka heç kim ora çıxmırsa, deməli doğrudan siz xalqı təmsil eləmirsiniz. Və həmin proseslərə bütünsüz özünüz iddiyirsiniz ki, bizim qəzetlər ən çox oxunan da iqtidar meyilli qəzetlərə oxuyan yoxdur. Bu yaxşı da mən sizin dediyinizlə vururam. Sizin qəzetləri hamı oxuyursa, o vurulanı, o düyəni gördüyü halda bu insanlar niyə çıxıb sizin yanınıza durmurlarsa, deməli yenə problem sizdədir. Xalqın dəstəyi yoxdur. Müxalifədə xalqın dəstəyinin olmamağının iki səbəbi var. Birincisi, Azərbaycanda sosial narazılıqlar siyasi narazılığa çevrilməyib. Bunu bizim Azərbaycan müxalifəti dərk eləmir. Sosial narazılıq nədir? Siyasi narazılıq nədir? Təbii ki, sosial narazılıq nəticədə siyasi narazılığa çevrilir. Azərbaycanda bu baş verməyib. Bunun da şaxələndir, öz səbəbləri var. Birinci səbəb odur ki, Azərbaycan xalqının mövcud iqtidara olan sevgisi, güvəni tükənməyibdir. Başda da Heydər Əliyevə olan sevgi, güvən və onun irsinə olan sevgi, güvəndir. Bu, qardaş, faktdır. Əksi olsaydı küçələrə tökülüşərdi. Cəmaat sizin İlham Əliyevi mübarəklə, nə bilim, Benali, nədir onun adı? Benali ilə, Qəddafi ilə mübarizə etdiyimiz kimi keçərdik. Bir dəqiqə, üzr, fikrimi tamamlayayım. İlham Əliyev heç vaxt mübarək və Qəddafi olmaq. İkinci səbəb ondan ibarətdir ki, müxalifət ömür boyu xalq tərəfindən dəstək ona görə almayacaq ki, bugün müxalifətin təbii ki, özünü müxalifət kimi iddia olduğunu ortaya qoyan və nə qədər də bu dırnaq arası səslənsə də, qeyri-normal bir şey səslənsə də, belə bir artıq terminologiya var Azərbaycanda, özünü radikal müxalifət kimi göstərən qüvvələrin liderləri deqradasiyaya uğramış, aşınmış liderlərdir. Yeni gənclərə, bəlkə də o partiyaların içində elə bir gənclər var ki, onlar gələ bilərlər, xalqa yeni bir ümidlər verib, siz dediyiniz kimi, o narazı ki var, sosial narazılığı, siyasi narazılığa çevirə bilərlər. Bu adamlar partiya diktatorlardır. Partiyaları tutub diktator ocasını orada dururlar. Cəmaat baxır demiş, 10 ildir bu buradadır, bu partiyanı buraxmırsa, niyə filan kəsdən? Azərbaycan partiyası zorlaki məqamı. Yox, bu artıq biz nə demək? Amma kimi 10 ildir partiyası? Bu artıq biz nə deməkdir? Belə də. Bu insan hakimiyyətdədirsə, bu 13 siz artıq şey edirsiniz də. Birinci demokratiyanı istəyən adam özü partiyasının içində demokratiya yaradar. Siz burada cığallıq eləyirsiniz. İctimai palatanın əsasları olmaması ilə bağlı sizin bir münasibətiniz olmuşdur. Onunla bağlı qaydacıyıq, amma sizin o birinci dediyiniz iradla bağlı tamaşaçının da bir sualı gəlir. Cavid linki ilə gəlib, niyə mitinqlərə eyni şüarlar səslənir? Azadlıq və istifa şüarlarından başqa sual yoxdur. Bu əslində doğrudan da məni də maraqlandırır. Sosial tələblərdən başlanısıydı Tövbe Bey. Daha real olmazdı o. Korrupsiya kampaniyası davam eləsin, məsələn deyirəm. Ərzaqın qiyməti aşağı düşür. Normal müxalifətçilik metodundan. Sosial cəhətlərdən, başa düşürsün, o daha yaxındır hamımıza axı, ona görə. Nəhayət mənə söz verdiniz. Çox təşəkkür edirəm. Studiya həmkarlarından xahiş edirəm ki, elementar polemika mədəniyyətini hörmət eləsin. Valla hamımızda o mədəniyyət var, hamımızda da bölüşdürür. Mən Tural bəyin dediklərinə bir iki şey deyim. Düzgün danışmadı Tural bəy. Birisi dedi ki, güya ki, həmin günü o inşaatçılar metro stasiyası yanında da, Kudat Yafin yanında da böyle zeyrədə olub. Eyni zamanda baş verən aksiyalarda siz peyğəmbər idiniz, mələk, nə tər hansınız? Siz sadəcə o hadisə yerinə sonradan gedərsiniz. Xeyr, mən deyim də sizə. Sözünüzü kəsin, xahiş edirəm. Siz axı mənə şey edirsiniz ki, deyə bilərəm neçə. Siz dediniz Ayna Sultanovanın abidəsinin yanında. Ayna Sultanovanın nə demək? Siz onu dediniz. Yox, mən dedim inşaatçılar. Hadisə vaxtı orada idi. Teatrı, bəli, kukla teatrı və bir də Nərimanovun yanında heç nə olsa olmadı orada. Mən maşınımdan getdim o birisilərə baxdım. Hər yer yoxdur. Bir də yaxşı yox idi. Hər xahiş edirəm 20 nəfərlə olmadı. Sən xahiş edirəm müdaxilə edəm. Tural bəy, diqqətlə qulaq asın, mən deyəcəm. Bir söz deyim, çox xahiş edirəm. Qonaqlarımdan çox xahiş edirəm. Mən etiraf edirəm. 20 nəfərlə olmaz. Əslində Ağır xanım, bu dialoqdur. Bəli, dialoqdur. Amma bir-birimizi qulaq asaraq, çünki hamımızdan ayrıca mənim ayrı-ayrı xüsusi hörmətim var. Bizim də hər kəsə burada hörmətimiz var. Siz çox xahiş edirəm. Aparıcı kimi, bəli, mənə də hörmət edin və mənim yəni söz verməyimə gözüm. Bugün biz, Tofiq bəy, orada nə qədər adam olduğundan əlavə səbəbləri axtarmaq istəyirəm. Yəni biz nəticə olmaq üçün nə eləmək lazımdır? Əgər doğrudan da bu böyük bir kütləni əhatə eləyirsə, bu kütlənin etirazını çatdırmaq üçün nə eləmək lazımdır? Nə məqsədə uyğundur? Deyim, bu sual mənə aydındır və mən indi xahiş edirəm dostlarımın mənim sözümü kəsməsin, mən deyirəm. Tural bəy dedi ki, güya ki, ərək inqilablarından ruhlanaraq İctimai Palata belə mitinqlərə həvəs göstərməyə başladı. Yaxın tarixdə 93-cü ildə Azərbaycanda qiyam olandan sonra, qiyam yolundan sonra Əliyevlər ailəsi hakimiyyəti götürəndən bugünə qədər ilin belə bir kəsimini götürün ki,
müxalifət, Müsavat Partiyası, Xalq Cəbhəsi Partiyası aksiyalar keçirilir, etirazlar edilir. Hər il olur tutulanlar şey. Heç vaxt dayanmıyor. Bu sözsüz haradan? Bu dəfə də gəldi Ərəb inqilabları bizim həmin məsələləri üst-üstə düşdü. Mən sizə xatırladım. Müsavat Partiyasının divanının protokolları var. Hələ Ərəb inqilabları bu ilin əvvəlində başladı. Artıq kütləvi aksiyalar hazırlıq məsələsi müzakirə olunurdu. Partiyalarla danışıqlar apardı. Yəni o məsələni qatma. Bu hər il olub, həmişə olub, yenə olacaq. Qaldı, sərbəst toplaşma azadlığıyla bağlı insanların düşüncəsi ayıbdır belə düşünmək. O nə deməkdir? Qardaşlar, miting harda olur? Praqada olur, Vaşinqtonda olur, Parisdə olur, Londonda olur. Heç vaxt Düşənbədə, nə bilim, Pxenyanda, Bakıda miting görməzsiniz. Avtoritar təfəkkür ölkələrdə. Tərəfdarım çoxdur, azdır. Bunun məsələyə nə dəxili var? Mən niyə götürməyəm? Bir yandan deyirlər ki, Bakı meqapolisdir, dünyanın inkişaf eləmiş ölkəsidir, şəhərlərindən biridir. Necə olur bu şəhərdə cəmi miting keçirmək üçün bir yer var? Qardaş, Nazirlər Kabinetinin 13 dekabr 2008-ci il qərarı var. Sərbəst toplaşma azadlığı haqqında qanun var. Orada göstərilib harda miting eləmək olmaz. Parmaqla sayılas qədər yerlərdir. Mərkəz dövlət orqanlarının 200 metrlik radiusundə, hərbi obyektlərin nəbindən. Ondan başqa hər yerdə miting keçirmək. Nə tər olur? Miting, məsələn, tutaq ki, Taksim meydanda keçirilir, Manhattan-də keçirilir, nəbindən, Stoklan yarda keçirilir. Amma bizdə olmaz 20-ci sayda. Bu ayıbdır, təhqirdir. Özünü ziyalı sayan, vətəndaş sayan adam buna etiraz eləməlidir. Müxalifətin tələbi haqlı deyə haqsızdır. Siz deyə bilirsiniz ki, mitingə az adam çıxmağına ora yer verir, icazəsiz olmaqdır. Bu ölkəni oğru, rüşvətxor, yalançı, saxtakar bir tayfa idarə edir. Və bu saxtakar rejim özü çox qəşən bilir müxalifətin gücünə də. Sizə bircə söyləyəm. Azərbaycanda sərbəst toplaşma hüququnun pozulmasıyla bağlı görün nə qədər beynəlxalq qınaqlar, qara siyahlar, tənqidlər, təhdidlər, tələblər niyə yerinə yetirilir? Çünki onlar real başa düşürlər. Bəli, cəmaatın bir üsyan eləməyə haqqı yoxdur, imkanı yoxdur. Çatmır, cəsarəti çatmır. Onlar bilirlər ki, sərbəst toplaşma azadlığına şərait yaratsalar, bəli, bir dəfə, iki dəfə 100 minlər küçəyə çıxacaq, biz arxayla. Qoçaqlar zəhilləsinlər, nə bu qədər töhməti niyə üzərinə götürür? Onlar əmindirlər. Bax, Azərbaycanda seçki keçirildi. Heç ölkədə seçki abadası yaşandı. Mitinglər qadağan, televiziya qadağan çıxır. Bax, bu, təsəvvür elə, bax, Tural bəy aynəsində işləyibdir. Mənim dəqiq məlumatım var orada. MT-nin nümayəndəsi oturdu, bu verişi çıxardım, o ifadəni işlətmək olmaz belə. Bu nə müstəqillikdir, bu nə söz azadlıqdır, nə azadlıqdır? Niyə biz bu dar, hamar, namünasib yerdə, bax bu zirzəmidə yayınlar aparmalıyıq? Niyə ölkənin aparıcıda, AZTV, İctimai Televiziya, vətəndaşların büdcə ödədiyi vergilər hesabına fəaliyyət göstərəndir? Niyə bu çağırıb o sözü İsa Qəmbərdən soruşmurlar, Əli Kərimdən soruşmurlar? Günüz axşama mübariz qurbanı Siyavuş Nurlu orada yalan-yalan sözlər söyləyir, iftiralar, böhtanlar söylüyorlar. Əks tərəfin söz vermək hüququ yoxdur. Elementar məntiqdir. Bunlar əmin olsalar ki, bəli, xalqın aralarında bunlar, müxalifətin dəstəyi yox. Bunlar azad seçki keçirlər. Deyərlər, bax, bu meydan, bu şeydan. Komissiya yapın nəzarət, seçki komissiyaları yapın nəzarət altında heç bir təbliğata imkan verilmir. Seçki keçirildi, bu sonucu keçirildi. Heç bir kütləvi aksiyalar təsəvvür edin. Türkiyədə sonucu parlament seçkilərini göstərir. Ölkə televiziyaları, meydanlar, şəhərlər, açdı-daşdı. Hakimiyyət gedir və oy qazanır. Mən yenə deyirəm, elementar məntiqdir. İki üstə gəl, iki məntiqində min dəfə aslan məntiqdir. İqtidar bilsək onun sosial dayağı var. Xalq onu sevir, hörmət edir və o seçkiləri keçirir. Nə tərs edir? Oğur belə. Hardan almışdı o Dubai mülklərini, oğlunun adına? Hardan almışdı? Kim bilmir ki, bu ölkənin başında bir onlar rüşvətxor, talançlar, neft bunları sağa sola tapır. Bir yalançı yol proyektlərindən, köprü proyektlərindən milyonlar batır cibinə qoyanlar deyilmi? Xalq 2003-cü ildə azdan çoxdan bir iki dənə təbliğat keçir. İsa Qəmbər İlham Əliyevi darmadağın edir. Daşın daş üstə qoymadı. Bütün saxtalaşdırılmış protokollarla belə İsa Qəmbər oldu. 2000-ci il parlament seçimi Müsavat birbaşa oldu. Və bunlar gördülər bu tendə 2005-də daha sıxdılar və 2010-da, 2011-də ümumiyyətlə seçki keçirmədilər. Prosesi, seçki instrumentini bir siyasi instrument kimi ləğv edirlər. Elementar məntiqdir, xanım. Bunun başqa şey, sosial dayağım yoxdur və müxalifətin sosial dayağının olmamasını izah, sübut eləmək üçün ən qəşəng variant odur. Deyirsən, qardaş, bu sənə bu azadlıq meydanı və aman Nərimanov kinoteatrı çəkirsən, göstərirsən, deyirsən, bax, Tural İbrahim də çıxır televizyonda, deyir ki, budur, bax, çağırmışlar, icazə də vermişdir dayı. O fikri çıxardım və yenə deyirəm. Özünü vətəndaş sayan adam. İcazə aldım, olar bir dəqiqə fikir. Buyurun, bir dəqiqə, buyurun. Bəllimdən icazə aldım, 2 dəqiqəlik. 2 dəqiqə fikrinizin. Nə demək istəyirəm? Bu fikir ki var, ha, siz deyirsiniz, yəni istənilən insana ürəyinə sarı simlə dəyir.
Yaxşı, sizin bu dediyinizi xalq bilirsə, niyə bəs bıçaq sümüyyət dirənibsə və bizim baxdığımız ölkələrdə olduğu kimi xalq ayağa qalxmır və o ayağa qalxanların da qarşısını görürsə heç kim ala bilmir. Bu eləmirsə, deməli sizin cəmaat deməli ki, yəni o məntiq nəsidir, məntiq yaxınlaşır, cəmaatda bu önəmsi, önəm daşımır, cəmaatı başqa şeylə maraqlandırır, qümət kimi tamamdır, bu ikinci tərəf. Siz, demokratiya, hər kəs onu başa düşür ki, demokratiya birdən formalaşmır, demokratiya ənənəvi və təcrübələrlə formalaşan bir şeydir. Azərbaycan iqtidarının məhsuliyyəti var, məhsuliyyət daşıyır, müxalifətindən fərqli olaraq. Məhsuliyyət ondan ibarət ki, dövlətçilik, müstəqillik, suverenlik, bunu qorumalıdır. Həm də ailəzi tutur. Ərazi bütövlüyündə prosesləri gedir. Sizin vaxtınızda iştiriklər, indən sonra yox, yox, Heydər Əliyevin vaxtı, 6 ay Heydər Əliyevin vaxtı. Müharibə başlamışdı. Bizdən qabaq başlamışdı. Bir dəqiqə, bir dəqiqə, söhbəti ona gətirib başlayır. Müharibə neçənci ildə başlayıb, yəni bunu qoyaq qırağa da, yəni bu iqtidar mübahisə edir. Çox şey qoyuruq, ona görə qoyuruq ki, bu məqsəd demokratiya elə bir şeydir ki, tədrici formalaşan bir şeydir. Siz görün nə deyirsiniz? Praqada, nə bilim, nədə, nədə? Tiflisdə, qonşu Tiflisdə. Tiflisdə demokratiyanın D-si yoxdur. Bunu niyə görə? O hesabatlar var ha ki, ay filan şey, əlavə kosmetik hər şeyi düzəldiblər, nə ediblər. Ənənə olmayandan sonra ha, kosmetika ilə götürüb bir dənə super bir dənə şey tik qoyur oraya. Elə şey olur. Gördük ki, Amerika barmağını va belə Rusiyana danışıqlarına aparmayıb, razılaşdırmayıb, barmağını çəksin, görüm orada demokratiya var ya yoxsa. Xalqın ənənəsi çevrilməlidir. Rusiya pozacaq. Amerikanın və qərbin hazırladığı hesabatlar da onlara yaxşı deyirlər, bizə pis deyirlər. Bizə sərf olan şeylərdə mənə niyə bizi pis demirlər ki, ərazi işğaldadır, qaçqınları var, Ermənistan rədd olsun çıxsın. O niyə demir? Bu hamısı Azərbaycanın suverenliyini, müstəqilliyini, dövlətçiliyinin inkişafını, nəticə etibarilə də demokratiyanın inkişafını necə deyirlər? Təzyiqdə saxlamaq üçün bir rıçaqlardır. Siz dediyiniz ölkələrin hamısında demokratik proseslər olubdur. Bizim Azərbaycanda yaşadığımız proseslər, onlarda ola bilsin 50 il, 60 il, 70 il, ən yaxşı halda Türkiyədə 50 il, 60 il bundan qabaq olubdur. Siz biz o prosesləri keçməmiş, sizin dediyiniz ideal vəziyyətə çatmamalıyıq. Azərbaycan iqtidarı Azərbaycan dövlətçiliyini qoymalıdır, müstəqilliyini, suverenliyini qoymalıdır. Bunun üçün də nələrsə addım atırsa, ümumi strateji maraqlar üçün o demokratiyanın uzun gedəsi bir yol olduğu tendensiyasından yaxınlaşdıq, məntiqinə yaxınlaşdıq, dövlətçilik baxımından subuta yetirilib düzgün olduğunu da demək mümkündür. Amma siz deyirsiniz ki, pisdir, icazə vermirlər. Gedin kütlərinizi göstərin. Millət üsyan eləsin, sizi dəstəkləsin. Bu yoxdur. Bunu xahiş edirəm. Fikirləri biraz qısa-qısa sağ olun. Bu yoxdur. Üzr istəyirəm. Mən çox yəni burada bir məsələ özüm diqqət çatmaq istəyirəm ki, şəxsən bugünkü hakimiyyətin yerinə olsam və bu günlərsə İlham Əliyevin yerinə Azərbaycan hakimiyyətinin başında duran bir şəxs olsam, inanın səmimi şəkildə deyirəm. Yenidən seçkiyə gedib, bu seçki deyək ki, komissiyanı dəyişməklə yenidən seçkiyə bugünkü müxalifəti məğlub vəziyyətə salmaq üçün deyir. Ən doğru yol odur. Ən doğru. İnanın, səmimi deyir. Çünki istəyirsiniz siz. Gedərdim. Çünki gedərdim də udardım da. Bunu konkret inanın samimi deyirəm, konkret xalq içərisində, əhali içərisində aparılan müəyyən sorğular var ki, burada da iqtidarın həyata keçirdiyi siyasət özünü göstərir və doğrudan da xalq tərəfindən, xalqın əsas tərəfindən iqtidarın həyata keçirdiyi siyasətin bəyəndiyi göstərilir. Bu gün Azərbaycan müxalifətinin məsələ arasındadır ki, mən çox üzr istəyirəm. Prezident özü də qəbul edir ki, ölkədə rüşvətxorluq və korrupsiya var. Andıqan, mən çox səmimi deyirəm sizə, bu gün Azərbaycan müxalifətinin xalq içərisində əhalinin daha dərin təbəqələrinə sirayət etməməsinin səbəbi Azərbaycan müxalifəti içərisində birlik və bərabərin olmaması, liderlərin bir-birinə qarşı olan səmiyyətsizliyi, bir-birinə qarşı olan riyakarlığıdır. Bunun, deyək ki, bir müxalif qüvvənin digər bir siyasi müxalif qüvvə ilə uzun müddət bir arada gəldiyini bugünə qədər kimsə mənə deyə bilməz. Və yaxud da hansı da bir müxalif blokun uzun sürə 5 il, 6 il, 7 il vahid bir arada olduğunu görüb və bunun davam etdiyini deyən tapıla bilməz. 6 ay, 7 ay, 1 il seçkiyə qədər. Seçkiyə yaranıblar, sonra da birbirlərini parçalaya gediblər. Biri ona deyib ki, mən səni tanımıram, sabah anası deyib səndən tanış olarıq. Bu cür müxalifətin içərisində, hətta müxalifətin özünün içərisində deyək ki, bu partiyaları yaradan şəxslər var ki, onlar o partiyaların ayrıb gedəndə arxalarıca nələr deyil. İnsanlar da bunu görür. Sən uzun illər mənlə gəl yoran bir yerdə gəldiyin adama ağzından çıxan fikirləri səsləndirirsənsə,
Mən sənin axı yanıma niyə gəlməliyəm? Əli İnsanov kimsanlı bu Azərbaycan partiyasında. Gəlin deyək Rəsuləddin Əkbərov haqqında, deyək ki, digərləri haqqında nələr deyilməli? Nələr deyilməli? İbrahim İbrahimli haqqında nələr deyilməli? Obislər haqqında nələr deyilməli? Bu günləri müxalif düşərgədən. Məsələn, yazdığınız qəzetlərdə baxın. Mən çox üzr istəyirəm Anur xanım, bu fikrimi ifadə edeyim, çox xahiş edirəm. Bu günlər Azərbaycan müxalifətinin içərisindən. Hətta Azərbaycan müxalifətinin içərisində. Məsələ burasında ki, yenə də deyirəm, bütün bunlar müxalifətin içərisində olan problemlər əhaliyə yansıdığından, əhali bunların arxasında getmək istəmir. Bayaq dedi sosial məsələlər var. Mən də çox istəyirəm, jurnalist kimi. Yəni, bayaq həmkarım deyir ki, sizin qəzetlər falan. Əgər bizim qəzetlər oxumurlarsa, sizin liderləriniz niyə müsahibələr verirlər? Niyə biz onlardan davamlı açıqlamalar alıb yayma imkanına malik yox? Yəni, mən soruşmaq istəyirəm, fikrimi demək istəyirəm ki, sabahlarsa Azərbaycan müxalifəti, Müsavat Partiyası, Xalq Cəbhəsi, İctimai Palata Təmsilçiləri, digər partiyalar, əgər bunlar doğrudan da xalqın maraqlarını ifadə edən fikirlərlə cəmiyyət qarşısına çıxacaqlarsa, sosial düşüncəni ortaya qoya biləcəklərsə, əhalinin o aclıq, qırtlıq içərisində olan dediyimiz o müəyyən təbəqəsi var, o təbəqənin düşüncəsini ortaya qoya biləcəksə, müxalifətin ətrafında 1988-90-cı illərdəki, 92-93-cü illərdəki, hətta sonuncu rəhməti Əbifəz Elçi bəy dövrünə qədər olan qüvvə yenidə müxalifətin ətrafında birləşər və iqtidar da görər ki, doğrudan da bugün onun qarşısında güclü bir müxalifət var, bundan razılığa və danışıqlara getmək imkanına malikdir. Bugün Azərbaycan iqtidarının müxalifətlə dialoqa, hər hansı bir müxalifətin ortaya qoyduğu prinsiplərə əməl etməməsinin səbəbi Azərbaycan müxalifətinin zəifliyidir. Və getdikcə də uçuruma getməsidir. Mən bunu da görürəm və ona görə də hesab edirəm ki, bugünkü İctimai Palatanın 19 iyunda keçirdiyi aksiyanın əsas səbəbləri müxalifət düşərgəsinin əhali arasında özünün rıçaqlarını möhkəm şəkildə qura bilməməsidir. Bunu da görürəm, başqa şey görürəm. Çox təşəkkür edirəm sizin fikrinizə görə. Yəqin ki, hamımız burada qəbul edirik ki, ölkədə sosial problemlər çoxdur. İfadə azadlığında, vicdan azadlığında. İfadə azadlığı nədə deyilsin? Əgər internet şəbəkələri varsa, fikirlərimizi gəlib sizdən deyə bilirsə, qəzetlərdən deyə bilirsə, bu söz azadlığı deyilmi? Xahiş edirəm. Demokratiyada, insan haqlarında çox ciddi problemlər var. Bunu qəbul eləmək lazımdır. Amma 19-20 mitingi göstərdi ki, çox təəssüf eləyəm ki, müxalifətimizdə də çox ciddi problemlər var. Əfqan bəyə sual verəcəm bir dəqiqə yox, üzr istəyirəm, burada bir fikir var, onu da deyim. Çünki tamaşaçıların suallarını oxumayan dinciliyi yaranır və o dəqiqə yazdırlar bura. Elmin Bədəlov, bu yəqin ki, yeni müsavatın müxbiri Elmin Bədəlovdur. Tofiq bəy və Əfqan bəy, sizə necə hesab edirlər ki, xalq mitingə səsləyib mitingin yeri barədə məlumat verməmək düzgündürmü? Bu həbs olunmamaq üçün atılan addım idi mi? Həmçinin aksiya təşkilatı iştirakçılarını bölmək nə dərəcədə düzgün idi? Bizim həmkarımızın sualına cavab verirəm ki, Emin Bədəlov kimi mən də aksiyanın təşkilatçısı olmadığına görə, onun düzgün doğru olmadığını deyirmək, qərarları mən verməmişəm. Ancaq hesab edirəm ki, miting taktiki baxımından uğurlu alınır. Ki, bu mitinglər lokal xarakteri daşıyır, ancaq Bakının bütün ərazisini əhatə etmək şərtidir və qarşıya qoyulan məqsədlərə nail olunur. O qaldı bu Tural bəyin bu demokratiya haqqında səsləndiyi fikirlər. Deməli, biz 18-ci əsrin əvvəllərində, axırlarında 19-cu əsrin əvvəllərində yaşasaydı, tamamilə doğru fikirlərdir. Həm Fransa inqilabı dövründə, həm Amerika istiqlal müharibəsindən sonraki dövrlərdə nümunələr yoxdur. Demokratiyanın nümunələri yoxdur. Demokratiya uğrunda mübarizə aparan insanlar demokratiyanın nümunələrini yaradırlar və demokratiyanın özünü yaradırlar. Ancaq indi bizim qarşımızda qoç-qoca böyük bir Avropa var. Demokratik ənənələr olur. Orada nümunələr var. Biz qadın yüz istəyirəm. Qadın azadlığı, qadına səs verib verməmək, səs hüququ verib verməmək müzakirə obyekti deyil. Müzakirə oluna bilməz. Qadın da kişilə bərabər. Ancaq dediyim dövrlərdə bu mübahisə predmeti idi. Mübahisə olmadı. İndi ortada nümunələr var, ortada demokratik ölkələr var, ortada sadalanan institutlar var ki, onların qoyduğu proqramlar var. Biz gedərik. Bizim milli mentalitetimiz digər xalqların milli mentalitetində heç nə ilə fərqlənmir. Biz o xalqıq ki, 18-ci ildə qadınları seçki azadlığı vermişik. Xalq, ziyalılar onu vermişdir. Xalqı təkcə şərqdə yox, biz hətta Avropada belə qabaqçı ölkələrdə biri olmuşuq. Ziyalıların qurduğu dövlət ayrı, xalqın qurduğu dövlət ayrı. Bizim ziyalılarımızın qurduğu dövlət və xalqın nümayəndələri. Milli kimliyini bilmirdi o dövlətdə. Xalqın nümayəndələrdir həmin insanlar. Biz qısa müddət ərzində paltar inqilabı edirik.
Heç vaxt bizə zorla kostüm giydirməyib. Bu xalq özü giyinir həmin kostüm. Cins şalvarda özü giyinir. Yəni mental xüsusiyyətlərlə alver. Təcrübəci formalaşıb bu ərənələr. Alver eləmək, mental xüsusiyyətlərlə alver eləmək vaxtı keçib durur. Həmin dövrdə o yol alıcı verilişi döyüldü. Demokratiya, bu sizin, bu ancaq acizliyidir ki, istənilən insanın fikrini ifadə eləmək azadlığı var ki, bunu deyirik. Məlik əmimiz əlində parlamentdə müxbirlik eləyəndə onlar çox gözəldir. Mən sizə demirəm ki, siz niyə yol alıcılar çıxmışsınız? Söhbət ondan gedir ki, siz... Deyirək ki, həmin dövrdə qaldı mental xüsusiyyətlərin qalışması. Əmrə olmadığı müddətcə... Hansı ənənə yoxdur? Bu demokratik ənənə, bizim millət demokratiya deyəndə, o təzə-təzə hər şey azadlıq olanda avtobusda qoca qardına stol yer vermirdi. Bizim halbuki belə bir mədəniyyətimiz var. Demokratiyadır. Mən oturmuşam burada. Harda verməyib o yerə? Onun demokratiyası. Yox, yəni belə qəbul eləyirdisə, siz indi bilirsiniz. Mən insanları aşağılamıram. Sizin xəbəriniz var. Kütləvi bu yoxdur. Kütləvi olsaydı yaxşı. Mən sizə sübut edeyim ki, kütləvi demokratik ənənə bizdə yoxdur. Deyim niyə? Kütləvi demokratik ənənə olsa... Kütləvi demokratik ənənə olmaqdır. Yoxdur. Demokratik rejim lazım. Yox. Demokratik rejim formalaşdı. Kütləvi demokratik ənənə yaxşı. Mən qulaq asmadım sizin dediyinizdə. Siz qulaq asmadın. İndi mənim çıxış növbəm. Demokratik ənənə olsaydı, xalq öz hüququnu bilsəydi ki, mütləq mən əgər doğrudan siz dediyiniz kimi Pısaq Sümiyyə dirənibdirsə, çıxardı o polisin ağzının payını belərdi. Başa düşürsünüz. Bizdə fərq çıxıb polisin ağzını görməyirsiniz. Ben sadece olarak bu siyasi mübarizanın güç müstəvisində keçirmək istəyir. Yəqin ki, çox kısa... Güç müstəvisində keçirmək istəyir siz, yoxsa alınmır sadəcə olaraq. Çox kısa müddət ərzində... Facebook'da statuslar yazırsınız, bir kəş bizi də bombalayalım. Sizin de elə bütün işiniz, gücünüz Facebook'da statusları oxumaqdır deyəsən. Başqa işlər mənim. Hər anda statusları oxuyuram ki, sizin qalaklar var. Fikrimizi tamamlayıq, xayiş edəm, Tofiq Bey, sizin mən istəyir. Məlxanım, güc müstəvisində keçirmək. Azərbaycan hakimiyyətinin uzun müddətli belə arzusudur ki, Azərbaycan müxalifəti güc müstəvisində keçsin. Misir və Orta Şərq ölkələrində Azərbaycanın həqiqətən fərqləri var, demokratik fərqləri var, düşüncə fərqləri siz var. Siz istəyirsiniz ümumiyyətlə ki, Azərbaycanda o dediyiniz güc müstəvisi, onu arzulayan siz, onu arzulayan sizsiniz. Mən şəxsən istəmirəm. Sizsiniz onu arzulayan. Mən şəxsən istəmirəm. Bu Azərbaycanın ərazisindən Azərbaycan yaralanmış qazi olan bir şəxs üçün deyirəm. Mən bu gün Azərbaycanda qazi olanda biz müstəliyyətin qayıtqasını 92 o nə deyir? Mən 92-ci ildə döyüşlər olanda yəqin ki, biz danışdıq axı. Aparıcı söz verdikcə danışır. Mən istəmirəm ki, mənim xalqımın Bakı şəhərində onu siz istəyirsiniz mənim və onu siz digərləri istəmirəm ki, istəmirəm ki, kimsə ayağına daş dəysin. Sivil demokratik qaydada haqların tələb olunması üçün əzizim İlk növbədə biz də həmin sivil qaydada istifadə edirik. Güclü olmalıdır. Mənim müxalifətim sən aparıcıya mane olmuyor. Güclüsüzdür. Sizin bizdən çox xahiş edirəm. Əziyyət çəkməyin. Xahiş edirəm. Əfqan Bey fikrini bitirsin. Siz növbənizi deyin. Əfqan Bey deyin. Çox üzr istəyirəm. Həmkarım da qatıl çox istəyirəm. Amma sadəcə olaraq Azərbaycan hakimiyyəti və Azərbaycan hakimiyyətini müdafiə edən şəxslərin də timsalında görürük ki, aparılan mübarizəni güc müstəvisində keçirmək siz onu eləmək istəyirsiniz, gücünüz yox. Bura siz danışanda biz bulaq asırıq. Olmadı da mən şey... Və şərq ölkələrində, Azərbaycanla mübarizədə, şərq ölkələrində, xüsusən ərəb ölkələrində demokratik fərqlər mövcud. Və ərəb ölkələrində cihad etmək, ölmək, bu kimi hadisələr Allahla gələn bir iş hesabı olunur və ona görə onlar belə küçəyə də çıxa bilərlər, özlərini də patlata bilərlər, özlərini də yandıra bilərlər. Ancaq bizdə insanlar ən azından 2 illik demokratik respublika, demokratiyasını görürlər, ondan sonra bir müddət sovet təhsil sistemini görürlər və bizdə o səviyyədə silahlı mübarizə ola bilməz. Həmin silahlı mübarizə 92-ci ildə olmayacaqdır. Demokratik yolla Azərbaycan xalqı öz istəklərinə nail olacaqdır və qısa müddətdə. İnşallah. Deməli, mən bir söz deyim. Yenə Tural bəyə etiraz edeyim. O demokratiyanın təkamülünlə gəlməsi məsələsini deyəndə, bax, Afqan bəy yaxşı dedi, ortada nümunə var. Belə çək ki, bu gün Azərbaycan təyyarə istehsal eləmək istəsə, qayıtmalıdır o Macaristan rayid qardaşlar. Bir de qulaq, bəy, xahiş edirəm. Sözünü ki, bax, mən valla heç kəsin sözünü kəsmədim. Alaca bir aparıcı kömək eləmək dedim ki, şeydir. Deməli, ortada nümunə var. Biz həzəndən əvvələ qayıtmalıq. Bax, Gürcüstan variantı gördü. Sərbəst toplaşma azadlığında Gürcüstanda siz böhtan dedi. Gürcüstanda şəhərin istənilən var. Ruslavili prospekti, Şahsevazi prospekti. Bir dənə müraciət kifayətdir ki, meriya bağlayır. Buyurun, televizorlar birbaşa transfer edir. Günlərlə gecə heç kəs heç nə eləmir. Bu, məsələn, bu bir tərəf. Qaldı Azərbaycan xalqı niyə inqilab eləmir? Qardaş, bütün millətlərin tarixinə baxın. Onlar ildə, əsrdə bir dəfə, iki dəfə inqilab eləyirlər. Biz, məsələn, 80-ci illərin sonunda eləyirlər. Biz eləyəndə ərəblər yatmışdılar. Yatmışlar. Evet.
Çox sümüyə direnir məsələsində qardaş. Mən səbəcə deyirəm 2007-ci il əvvəlində hökumət qazın suyunun birdən-birə qiymətini 7 dəfə artdı. Hamı narazı idi. İcazəli mitinq keçirdilər. Cəmaat niyə çıxmadı? Bəyənirdilər. O başqa məsələ ki, məsələn, tox cəmaat fədakarlığa hazırdır, rejimdən qorxur. O ayrı məsələdir. Kamera çəkir, sabah tutacaqlar, birini işdən çıxaracaq, birini orada qoyacaqlar. Siz dediniz ki, Azərbaycan hakimiyyəti görür ki, dövlətin məsuliyyətini daşıyır və bu təkamüllə getməz. Azərbaycanda siyasi azadlıqlar, demokratiya getdikcə öləzir. 92-də var idi, Heydər Əliyev qəsb etlədi, senzurun tətbiq elədi, fövqəladə vəziyyət belə-belə getdi. Əvvəllər azdan çoxdan seçki keçirilirdi, seçki dayandırdı. Sizə bircə söz deyim. Bizim ölkədə azad məhkəmə yoxdur, azad yargı yoxdur. Bəy, Allah eləməsin, siz harcınız bu hakimiyyətin xəttini üstə keçəsiniz. Siz də salarlar Neymət Pənahlının gününə, yalandan bir dənə şər qoyarlar, sonra siz demokratiya deyib qışqıracaqsınız. Söhbət ondan gedir ki, bir ölkədəki azad məhkəmə, azad məhkəmə, azad dövlət strukturları bu yoxdursa da yoxdur. Bu ölkənin başında duranlar ancaq korrupsiya, neft pullarını uğramaq, talamaq, cəmaatı da onu minnətlə sırmaq, körpü adına azadlıq. Qardaş, bu körpü tikmək böyük uğursa başa, Heydər Əliyev niyə tikmirdi? Neft pulları sel kimi ağır gəlir, yumaq üçün, yemək üçün. Deməli, bununla övünmək lazım deyil. Siz deyən kimi, Azərbaycan xalqı yox. Azərbaycan iqtidarı demokratiya hazır deyil. Qardaş, mən yenə deyirəm, bu mənim hüququmdur. Hazır deyilsən, bunu konstitusiyaya niyə yazıbsan? Niyə sərbəst toplaşma zaflı haqqında qanun yazıb? Niyə seçki məcəlləsini qəbul edirsən? Buyur, əməl elə. Mən demokratiyanı səhifə yoxsam, cızığından, Gürcüstanda, Burcanaziya tərəfləri arasında əlmə dəmir dəyənək, plastik dəyənək, onda gəl məni döy, hətta tikə-tikə doğru. Sən mənə söz verməyini istəmirsə, siz vicdanlı ziyalılarsınız, sadə vətənpər vicdanlısınız, deməzsən, qardaş, bu bunun haqqıdır. Bax, bugün Neymət Pənahlı, dünən Müsavat Partiyası, Neymət Pənahlı bizlə belə deyək də, siyasi müsavat düşmən kimi adamdır, bizi təqdir eləmir, biz onu təqdir eləmir, hər addım başı biz aşağılır. Amma biz bilirik ki, o parlament seçilərindən sonra kəskin yazılarına görə, şey edici çıxışlarına görə, onun üçün üzünə bir dənə xuliqanı qoydular, üzə duranı 6 il iş verdilər, getdilər. Belə ölkə olmaz, qardaş, biz deyirik ki, normal ölkə olsun, mən cəmaat çıxacaq, çıxmayacaq, mənim problemim. Müxalifəti də sıradan çıxartmağı odur. Təsəvvür olun, rəzalət deyilmi? 2 aprel mitingdə yalnız mitingə çıxmağa cəhd elədiyinə görə 16 nəfərə cinayət işi qaldırılıbdır. 42 nəfər inzibati gedib yatıb, o cümlədən bir. Bu rəzalətdir. Bundan narahat olmalısın. Müzavatın, müxalifətin sosial dayağı var. Yox, bu başqa məsələdir. Və mən yenə deyirəm, bu tərəfləri buna görə deyirəm. Buna görə deyirəm. Bildirin, bu üçün çox xahiş edirəm. Bir kəlmə deyim sonra, üzr istəyirəm. Yox, xahiş edirəm. Sənin xahiş edirəm. Bir dəqiqə. Tamaşaçımızın bir də yazıb ki, Gürcüstanda aksiya iştirakçılarına yüngül, hətta yüngül konstruktiv tualet belə verirlər ki, aksiya zamanı evinə getməsin, elə orada da tualetə getsin. Mən razıyam. Bu hakimiyyət sərbəst toplaşma azadlığına insanlara hörmət eləmir. Yer vermir. İcazə, amma icazəsiz aksiyada siz insan çıxarda bilmirsiniz. Ay, bu xanım, da problem. O zəif olmaq, haqsız olmaq demək. Tural bəy, biz qarşı. İcazəsiz aksiyalar xan, daha effekti olur. Xanım, yox, ay Tural bəy, Tural bəy. Yox, siz bizi niyə, siz deyirsiniz, siz niyə bir dəfə, bax, verilişlər aparırdınız bu qədər. Niyə bir dəfə qalxıb çıxıb demirdiniz, o qardaş, bu qanun, bu konstitusiya. Niyə verir, niyə deyim, niyə dəvət eləmirdiniz məni İsa Qəmbəri, Əli Kərim. Əli Kərimiyə xaric, bu ölçü bir yo bilirəm o şeyi hökumət qəbul edir. Bunların qəzetçi də yazır. Yo yo. Siz siyasi hakimiyyətə heç nə deyə bilməzsiniz. Siz özünüzü elə sayırsınız. Siz o qəzetiniz şəhərdən böhtanladı. Mən anadan olandan eşidirəm ki, Kemalettin Heydarov işdən çıxarılır. Sizin qəzetinizə cəmaat niyə inansın? Mən deyim, inanma niyə onu çox halı oxu? Ay balam, biz deyək ki, ona qalsa mağazin verilişləri də, mağazin verilişləri də çox baxdı. Tural bəy, onu deyim. Siz yaza bilərdiniz, hansısa... Yox, Tural bəy, siz onu deyə bilərdiniz, kim? Bir dənə sualıma cavab alın, Tofiq bəyinə zahidəsiniz. Tural bəy, İbrahimov efirdə əmanətlər məsələsini qaldıranda... Siz Dubai mülklərini qaldıra bilərdiniz. Mən heç Dubai mülkləri məsələsini heç mən... Niyə? Ölkənin milyonlarını orub gedib övlatır ki. Niyə? Ha, niyə bilməzsin? Cığallıq böyük, niyə bilməzsin? Niyə bilməzsin? Sənin haqqın o vaxt olacaq ki, niyə? Ümumi anlaşa deyirəm ki, sizin haqqınız o vaxt olacaq ki, arxanızda ayda da şey bir təkəm, mən təkəm, mən də... Siz deyirsiniz ki, siz onu... Tək sözünüzü, tək sözünüzü, misal hansı formada deyirsiniz? Fərdi formada demirsiniz. Siz o qəzetlərimiz yazır ki,
Xalq bıçağa dirənibdi. Bu iktidarın qanını əriyəcək. O olacaq. O olur. Cəsarəti çatdırın. O günahkardır. Cəsarəti çatdırın. Demirsiniz ki, cəsarəti çatdırın. İlham Əliyev, bax Əsada dərs götür. Nə deməkdir? Bəli, xayişli şeydir. Turan bəy. Dərs götürmək götürmək onların problemidir. Turan, mən bayaq səhv elədim. Turan, xayişli şeydir. Amma xalqın adından danışmaq. Yoxdur. Çünki dövlət adımızdan hava xalqın adından danışmışıq. Biz xalqın adından danışmışıq. Bir nümunə göstərim. Bu Sabah gazeti, Azadlık gazeti xalqın adından danışır ki, Azərbaycan Mazambikdir. Müşahidələrimizi deyirik. Buyurun, buyurun. Axırıncı sual Polat bəy də yazıb ki, 1991-ci ildən və bundan başqa 93-cü ildə insanlar mitinqlər toplaşanda kütləvilik müşahidə olunurdu. İndi isə mitinqlərdə kütləvilik müşahidə olunmur. Mənim sadəcə bir sualım var Topi bəy. Bir ayaqda bu suala cavab verir. Sosial tələblərlə çıxsanız daha çox effektli olmaz mı? Mən dedim elə 2007-ci ilin yanvar əvvəlində yanvar ayı idi. Metronun Ukrayna dairəsi bir də Əhmədli stansiyasının arasında yürüyüş keçirdik. Düzdür, soyuq aydı, amma böyük kütlə gəlmədi. Halbuki xalqın ya hamı qan ağlayırdı. Qaz birdən-birə 7 dəfə bahalaşmışdı, elektrik enerjisi bahalaşmışdı, su bahalaşmışdı, birdən-birə paket şəklində bahalaşmışdı və heç kəs razı deyildi. Mən yenə deyirəm, söhbət ondan gedir ki, cəmaat bu hakimiyyətə güvənmir. Ora çıxmağa güvənmir ki, sabah bunu işdən çıxardacaq, oğlunu işdən çıxardacaqlar. Şəkildə düşübsən, söhbət ondan gedir. Çünki bizdə sərbəst toplaşma azadlığı yoxdur. Siz beləcə fikirdir. Azərbaycanda ola bilərəm ki, hansısa da bax bir marketin yiyəsi, hansısa bazarın böyük bir obyektin sahibi açıq desin ki, mən müsavata yardım edirəm. Məhv edirlər, dağıdarlar. Söhbət ondan gedir. Biz deyirik ki, Azərbaycan normal mühit olsun. Müsavat sosial bazası olmayacaq, hökumət sevinsin, nə isə sevinsin. Mən cavabımı aldım. Həmin sualı verən tamaşaçı yazıb Polat bəy bir də ki, burdakı səbəb axtarmaq var. Ya insanlar mitinqi təşkil edənlərə inanmır ya da insanlar həqiqətən də bu rejimlə razılaşmaq istəyir. Tamamilə Mən çox bayaqlarsı da Tofiq bəy müəyyən qədər necə deyirlər, siyasət dözümlülük nümayiş etdirmir bizim fikirlərimizə. Təbii ki, əgər biz demokratiya, söz azadlığı deyiriksə Tofiq bəy, ilk növbədə bir-birimizin fikirlərinə də təbii ki, qatlaşmalıyıq. Mənim bayaq dediyiniz kimi ki, Azərbaycanda Heydər Əliyev senzuranı gətirdi, demokratiyanı boğdu. Yaxşı, 98, o qeyd elədiniz o 98-ci ildə ki, Heydər Əliyev Azərbaycanlı qaydandan sonra senzuranı götürən Heydər Əliyev deyilmiydi? Özdaşadı başını sürürək, bizdə senzura yoxdur, sonra da sənəncən verilər senzuradan olmaq. Bir nəzir Azərbaycanda hansı mətbuat orqanı, ağ, deyək ki, səhifələri yarım çıx çıxır. Bu da yoxdur. Onu da istəyirsiniz. Dövlətə çıxın. Çox günlərdir. Çox üstündən xəstəkinləyir. Bir öldürür. Xəstəkinləyir. Günlərimiz var idi. Tamamilə çıxın. Məsələ burasındadır. Məsələ burasında ki, doğrudan da Azərbaycan, bugünlə Cənubi Qafqazda, istər sosial, iqtisadi, siyasi baxımdan, hərbi baxımdan getdikcə öz sözünü deməklə bərabər gücünü də artırmaqdadır. Azərbaycanla bugünlə dünyada müəyyən qədər razılaşırlar və barışırlar. Azərbaycanın ortaya qoyduğu mövqe ilə razılaşmayan müəyyən məsələlərdə görürsən ki, bir müddətdə sonra aparılan xarici siyasətin nəticəsində, görülən işlərin nəticəsində gəlib o əllərin arxasını yerə vuranlar da var. Təbii ki, ölkə daxilində mənim Aynur xanım, mən öz fikrimi ifadə edin, duram. Çox üzr istəyirəm, fikir yayılır. Bugün Azərbaycanda demokratiyanın, Azərbaycanda müxalifətin, bütövdə siyasi qüvvələrin, siyasi institutların formaşması istiqamətində bu gün mövcud siyasətdə olan liderlərin, əsasən də müxalif düşərcədə olan liderlərin məhz o yerlərini tərk etməsi lazımdır. Və müxalifətin içərisində doğrudan da o laf sıravi müxalif üzvə sirayət edə bilən, onun könlünü ala bilən, onun düşüncəsini qəbul edə bilən, onun fikirlərini ifadə etməyə bacaran müxalifətdə yeni liderlər ortaya çıxmalıdır. Bəlkə o zaman Azərbaycanda doğrudan da güclü bir müxalifət meydana gələcək və o zaman Azərbaycan hakimiyyətində oturan qüvvələr də
Azərbaycan müxalifəti ilə razılaşacaq. Siz hesab edirsiniz ki, Azərbaycan çünki Aynur xanım ehtiyacı yox, belə hesab edir. Azərbaycanın yeni hakimiyyətə də ehtiyacı var. Azərbaycanın yeni hakimiyyətə də ehtiyacı var. Azərbaycanın demokratik islahatlara da ehtiyacı var. Azərbaycan hakimiyyətində bu gün hakimiyyət olan İlham Əliyev də 10 il, 15 il, 20 il seçilən lider deyil. Çünki o gözəl bilir ki, ölkəsinin daha da demokratik, daha da güclü bir dövlətə çevrilməsi üçün Azərbaycanda demokratik seçki düşüncəsi daha da genişlənməlidir. Seçki təbliğatı daha da genişlənməlidir. Əgər biz indi yenə deyirəm, bu məsələni qoyub qırağa, başqa məsələlərdən danışsaq, çox şeylər ortaya çıxacaq. O zaman istəmirəm ki, sadəcə bu bizimki seçki, üzr istəyirəm, müxalifətin güclü mitinqləri və yaxud da güclü mitinqləri müxalifətin vəziyyətidir. Təşəkkür edirəm. Əsas məsələ budur. Mən indi deyirəm, nə qədər ki Azərbaycanda İsa Qəmbər sözünün üstündə durmayıb, 12 dekabrda, ümumiyyətlə dekabr ayında seçkidir, başqanlıqdan gedəcəyini vəd verib, sonradan bütün müsavatçıları aldadıb, bu gün də hələ də müsavatın başında durmasıdır, müxalifətin zəifliyi. Bu gün ərsi bir-birlərinin içərisində bir-birlərini didərək, dağıdaraq, bir-birlərini şər böhtən ataraq, bir-birlərindən uzaqlaşan Azərbaycan Xalq Cəbhəsinin başında duran Əli Kərimlidir. Bu gün ərsi, necə deyərlər, sağ mərkəzçi siyasi qüvvəyəm deyib, sol mərkəzçi siyasi qüvvə ilə və ya da sosial demokratlarla bir yerdə olan digər müxalif siyasi qüvvələrin başında duranlardır və bunlar Azərbaycan nə qədər bunların əlindədir siyasi qüvvə olaraq, müxalif qüvvə olaraq, inanın səmimi deyirəm, biz heç biləcərdən də oyuna səsimizi çıxarda bilməyəcəyik. Biz müxalifə səsimizi çıxarda bilməyəcəyik. Təşəkkür edirəm, Əfqan bəy, davam edəsiniz. Mən İsa Qəmbərlə bağlı. Qardaş, iftira deyil, sadəcə olaraq mənim fikrimdir, əzizim. Biz qulaq asırız. Yox, iftira deyil, axı, fikirdir. Siz bayaqlarsınız Azərbaycan hakimiyyətini əxlaqsız adlandıranda biz sizə heç nə demirdik. Amma biz fikrimizi deyəsiniz. Yox, olmanın şübhəniz olmasın. Yox, onda Azərbaycan müxalifətinin başında olanlar da əxlaqsızdırlar ki, onlar da əxlaqsızlıq göstərib, siyasətdən getmirlər. Getmirlər. İmkanları olsa onlardan min qat neylər. Mən yenə də belə deyirəm. Əgər Azərbaycan hakimiyyəti yerində olsam, bu gün seçkə gedib kimlə müxalifət olan meydanda fikirlərini yerə vuraram. İnanın səmimi deyirəm. Buyurun. Ya da ki belə edirəm. Buyurun. Əfqan bəy, əzizim. Mən Əfqan bəyin əvəzindən üzr istəyirəm. Mən üzr istəmirəm çünki mən Əfqan bəyin xətrini çox istəyirəm. Əfqan bəy birincisi, Əfqan bəy mənlə bərabər jurnalistdir. Deyəcək, müxalif düşüncəni ifadə edir, mən iqtidarın siyasi düşüncəsini ifadə edirəm. Məsələ burasındadır ki, biz elə bir şey yerə gəlməliyik ki, biz normal, mən istəyirəm ki, bizdəki siyasət, mən istəyirəm ki, bizdəki münasibətlər, Türkiyədəki münasibətlər kim olsun, iqtidar müxalifət münasibətləri daha da irəliyə gəlsin. Mən bunu istəyirəm, amma bunu görmürəm müxalifətdə. Çox xayiş edirəm. Mən hər yerə gələm. Çox xayiş edirəm. Buyurun. Çox xayiş edirəm. Buyurun. Deməli, İsa Qəmbər haqqında deyilən fikirlərə münasibət bildirmək istəyirəm ki, İsa Qəmbər Müsavat Partiyasının nizamnaməsinə əməl edəcəkdir və növbəti qurultayda Müsavat Partiyasının yeni başı. Siz müsavatçısınız, Əfqan Bey. Xeyr, müsavatçı deyiləm, onun üstəqil jurnalistlər. Müsavat Partiyasından çox yaxın sırf münasibətlərim olduğuna görə, dəqiqliyi ilə deyirəm ki, növbəti qurultayda Müsavat Partiyasının qurultayında partiyanın nizamnaməsinə uyğun olaraq yeni partiya başqanı seçilir. Gözü o ki qaldı, Əli Kərimli haqqında və digərlər haqqında dediyində, bilirsən, şey, artıq zaman dəyişir. Tuval qədər. Yəni, Azərbaycan müxalifətini sövməklə, Azərbaycan müxalifətində böhtan atmaqla artıq insanlar öz kariyerini qura bilmir. O dövrə arxada qalır. O dövrə iqtidara şərəf atmaqla da iqtidara gələr, ümumiyyətlə səhərdə qalır. Sərbət toplaşmaq adını qadağan edir. Şərdi, rüşvət xordur, şərdi. Nə şərdi var? Yerini bazlar ki, şərdi, nə şərdi? Yox, yəni bütün yaxşını qoyub qırağa bir dənə pislərin yapışmaq üçün şərdir artıq. Burada o yada nə ola bilər? Yəni ki, bizi sövməklə, biz dediklərimizin deputat olmaq istəmirəm. Mənim öz jurnalist vəzifə məhəbbət. Siz deməli açsız, yalavaçsız ona görə bu yola düşmüşsünüz. Rəqibiniz yoxdur. Ona görə. Ölkədə işsizlik və aclıq olmaz. Sizin siyasi fikirləriniz yoxdur. Hə, sizin fikrinizdə o çıxır ki, bizim var, sizin yoxdur. İqtidarın tərəfdarı olan insanların da ancaq maraqları var. Hansı ideologiyasına qurulmuşsan sən Azərbaycan iqtidarını, yeni Azərbaycan partiyasını? Necə bu? Sağ partiyadır, mərkəzçi partiyadır, türkçü partiyadır. Hansı partiyadır bu? Müstəqillik, dövlətçilik, Azərbaycançılıq. Da bunun önəsi nə olsun? Bunlar bu ideyə məşğul olmaq. Demagoq ilə məşğul olmaq. Dəqiqləşdi. Məşğul olan sizdir. Siz deyirsiniz ki,
şeydir, siz plan şehirlisiniz ona göre. Demek siz plan şey demiriz, biz konkret değiliz. Değil, pistir. Biz konkret değiliz, plan şey demiriz, şehzat demiriz. Kardeşim, şeyle, sosyal problemler var. Halk sosyal problemlerin həllini sizin liderlerin təmkisin etdiyi müxalifətdən yox, yenə də başında Heydər Əliyevin, İlham Əliyevin başında bu partiyadan, iqtidardan gözləyir. Fakt budur, siz bunu qəbul etdiniz. Sülalə hakimiyyətdir. Siz bundan 20 gəl, utanç keçirmirsiniz ki, orta şərt feodal dövlətlər kimi oğul, qız, nəvə, nəticə, bu nə rəzalətdir? Konstitusiyanı dəyişdirirlər bir adamdan ötürü, var edən norma bir nəfərin iki dəfədən atıl seçilməməsi. Hansı zərbətdən doğur? Sizin demokratik dövlətlər hamısı bu prosesi keçib. Doğrudan da biz yeri sübutu qoyduq. Nə tər o Cleveland-də əməliyyatdan şan dərhal gözlədi ki, gəzir Ağacı Ərbanovdu. İlham Əliyevin baş nazir təyin olması sərəncamı var idi. Sizin qəzetlərdə oxuyanda adam görür ki, hər şeyin sizin əlində sübutu da var, faktı da var. Adam belə təsdiq edir. Siz əminsiniz ki, sizi dəstəkləyir. Mitinqlərə gəldikdə görürsə, halk sizi dəstəkləyir. Qardaş, mitinqə icazə ver. Deyirsiniz ki, faktı sən qoy ortaya. Bəy, bəy. Siz sübut eləməlisiniz. Televiziyada imkan ver, meydan da ver. Xalq mənim arxamca getmirsə, sevinin ki, bu nə istəyirsə, bizə alternativ yoxdur. Bəs əgər xalq bizə inanmırsa, niyə televiziyada bizə imkan vermirlər? Niyə meydan vermirlər? Niyə işləyir? İnsanları belə yoldan çıxartmaq asandır. Populizmdən demagoqiya. Hana imkan versin? Kim ortada sübut var? Siz nə danışırsınız? İmkan versin cəmaatın beynini qurur. Dövlətçilik də getsin, olaq oturaq Amerika. Dövləti biz qururuz. Biz dövlət quranda İlham Əliyev Moskvada qurdu sadəcə. Var mı qumarxana? Mən özüm axırım. Var mı? Bəli, axırım. Mən özüm müsahibə ver. Ya zənimas biznesi müdavi qaldırmaz. Bizneslə müdavi, bizneslə məşğul olmaq. Dövlət quranda, dövlət quranda İlham Əliyev bu Azərbaycan müxalifətində, müxalifətində olanlar kimi onun başında durur. Hələ başına qədər elmi dərəcələrini ala bilməyənlər də var. Sən zədi. Biz yenə deyirəm, bax siz sən keçən açıqlama televiziya icazə verməsi düşünməyin. Çünki xüsusiyyətlərə və şəxsiyyətlərə toxunmaq olmaz. Biz ümumi siyasətdən danışırıq. Bu siyasət. Biz bizim bayaqlarız, mən yenə də deyirəm. Mənim qısa qəmbərdə şəxsiyyət olaraq, qısa qəmbərdə şəxsiyyət olaraq, Siyavuş Novruzov, İlham Əliyev hər gün təkrar edir və siz olaraq mənim Əli Cəlilə də şəxsi hörmətim var. Onun şəxsi hörmətim var, qısa qəmbərə də hörmətim var, hər kəsə də. Amma mən bunların siyasi baxışlarını qəbul etmirəm, siyasi duruşlarını qəbul etmirəm, siyasi hərəkətlərini qəbul etmirəm. Söhbət bundan gedir. Bəli, çünki bunların başında durduqları, çünki o partiya durub, başında durduğu partiyanı idarə edə bilmir. Ətrafında insanları gətirib toplaya bilmir. Əksinə, müsavata gəlir. Müsavatda da orada möhkəm durmaq istəyən, müsavatı daha da demokratik bir partiyaya çevirmək istəyən insanları uzaqlaşdırırsınız. Olmaz axı bu da var. Mən axırıncı dəfə xəbərdarlıq edirəm. Siz hamınız yalısınız axı, belə olmaz. Mən belə işi saxlamaq məcburiyyətində. Hər iki həmkarım. Mən niyə? Mənim üçün çox maraqlı sizin debatınız Əfqan bəy. Amma sadəcə olaraq dördünüz də danışanda orada heç nə başa düşürmürəm. Mən qoşulanda heç nə başa düşmürəm. Çox xahiş edirəm. Bir danışın ki, insanlar nə qədər sual gəlib, inanın. Onları da oxuyaq, bir fikrimizi izah eləyək. Zaten vaxtı da keçmişik. Bu mənasız şeylər deyəndə də danışın. Hər iki həmkarım adına təşəkkür edirəm sizə ki, qardaşlar çağırmışlar. Çünki ikisinin də üzündə, bizim üzümüzə bağlı olan kimi Azərbaycan televiziyaları bağlıdır və sözlərini deməlidirlər. Yaxşıdır. Çox xahiş edirəm. Çox xahiş edirəm, Turan bəy. Çox xahiş edirəm. Azərbaycan müxalifətinin arxasında hansısa bir kütlənin olmamasını deməlidir. Bunu normal bir şərait olmadığı yerdə iddia etmək günündür. Yani Azərbaycan hakimiyyəti, Əli Əhmədovun, Siyavuş Novruzovun və digərlərinin dediklərini təkrar etmək qəhrəmanlıq deyil və yaxşı olar ki, yeni sözləriniz. Azərbaycan müxalifəti yenilənir. Azərbaycan müxalifətinə yeni simvollar gəlir. Rotasiya qaydasında vəzifələr dəyişdirilir. Biri bundan əvvəl Tofiq bəy Müsavat Partiyasının başqanlığı müavini deyildir. Rayon təşkilatlarının birinin sədri idi. Bugün Tofiq bəy başqan müavini. Və sabah ola bilsin ki, Tofiq bəy orada olmasın. Tural Abbaslı və digərlər olsun. Və çox saylı gənc nəsil Azərbaycan müxalifətinin üzvüdür. Heç kəsi, heç kəsi ali məktəbdə qolundan tutub, zorla Müsavat Partiyasının üzvündən bilir, onun yapı üzvündən. Və istənilən normal seçkidir. Universitetdən qoyulanmaq təhlükəsi altında. Bəli.
Ve insanlar, üniversiteler kovulmak tehlikesi, kovulmaların qınağı, onun bunun qınağı, atalarının zorla kazandığı pulların böyle göğe sovrulması hesabında bunların gözünün önüne alıp Azərbaycan müxalifətini üst tutursa, Azərbaycan müxalifətinin siyasi bazası olmaması demək ən azı belə deyək, Allahsızlıq. İşte ən yumuşaq təzlə deyirək ki, Allahsızlıq. O meydan o şeytan çok değil mi? Meydan yok da meydan. Geçsin Əli Əhmədov 20. sahi. Niye şehir bunların dedesindir? Bu şehir güzel. Hadi siz bana şey. Bunun dedesindir bu şehir. Bu şehir bizim. Geçsin 20 sahi. Hala bir mesele bir şey. Meydanlar şeytanları yok. İnsanları yığmazsın. Ve şeytanları siz yığmışsın. Biz o meydandan yığılmış şeytanlar. Baxın Əfqan Bey, tamaşaçılar yazdılar. Biz de bakalım, onda da deyelim ki, düz siz deyin, deyin ki, şərait yaradın bunlara ve sonra gelin, mənə deyin, gördünüz mənə deyin ki. Dedim, dövləti saxlamaq məsuliyyəti var o insanlar. Ne biz dövləti yığmazsın şey edirik? Bir dakika, bir dakika, bir dakika, bugün, şeydə, ne deyək, Libya'da dövlətçilik alıb, kalmayıb. Kalmıyor. Yok diyelim de ben diyeyim. Libya'da devletçiliği vardı. İndi devletçiliği darmadağın edildi. Ne diyor? Aile. Gaddafi tayfasının devleti var. Gaddafi tayfasının devleti. Devlet değildi. Dur aşiret bir dolu fiyatal devletiydi. O neye devleti? O milletin bedevi. Bu hakimiyetli olan. Sıfırın üstünde o devleti kuran bedevler çadırda yaşıyor. Size bir şey söyleyeyim. Bir dakika. Bir dakika. Keçirem o yüzden. Her yüzü kibliye durduğun namaz kıldığın dini yaratır hem bedeviler. Ne danıştın? Bedevi dini yaradı. Bedeviler yaradı bu gün. Mehmet Bey. Kural Bey. Kural Bey. Siz daha fazla değilsiniz. İki Ankara'ya devlet var. Eyni millet de yok. Birinde demokratiya var. Dünyanın en kabak da gitmiş devletin bu. Birinde de sizin gibi düşünüyor. Kim versen heykel, abide ne günlerler. İdeoloji o şey. Hansı ideoloji? Biz de dedik ki azadlık verin kabağa gidelim. Yoksa olacak biz Şimali Karayan tahayı, Libya'nın tahayı olacak. Azadlık verilmesini biz de istiyoruz. Biz de istiyoruz ki demokratik seçkiler olsun daha da. Ama bu siz dediğimiz kimi vurak, yığak, biz kimdir vurak daha? Aynen sizin problemimiz olduğu için gazetelerimizde çıkılmaz. Siz de vurak. Şu gazetelerde yazdır olmadı. Partiler uzun zaman diyor ki Beşar Esad ile İlham Əliyev eynidir. Siz yeni Azərbaycan gazetini okumursunuz. Baş evi. Gör onlar neler yazdı. Bir kayış edin. Bitiririk. Hökumət gazetleri neler yazdı. Bitiririk. Yekalaştırırız. Eyni olsaydı. Eyni olsaydı. Eyni olsaydı. Halk siz yeni deyirdi. İlham Əliyev kardeşinden miras götürüp. Gaddafi silahıyla almıştı hakimiyyatı. Kardeşim. Sizin olan hakkı olacaksınız ki meydanlarda arkanızda cübbe olacak. Olacak. Dünyanın her yerinde yakışır. Pis iktidarlar icazə vermədiyi halda baş tutan aksiyalar daha böyük olur. 90-cı illərdə Sovet hökuməti şərait yaratdı. Sizlə razıyam. Tamamilə doğru. 20 yanvarda qırdınız o şərait. Ama sonra yeniden deyəndə daha doğru. 20 yanvarda biz adamları dəfn etdik. Qurar bəy düz deyirsiniz. Bu məqamı çox doğru. O artıq darmadan olur. Xahiş edirəm həmin məqamı. Xahiş edirəm. Yekunlaşdırırıq. Çox xahiş edirəm. Yəni suallar çox idi. Hər yer bir dəqiqəlik fikrini ifadə edir. Bax verəcəm də müdaxilə tamamilə qadağan. Çox xahiş edirəm. Uşaq kimi aparmayın özünüzü. Uşaq deyilsiz hər halda da. Çoxlu suallar gəlir tamaşaçılarda. Bəli, debat qışqırıq olmur axı. Mən səsimi eşitmirsiz siz söz deyəndə. Tamaşaçılardan çox xüsusən də Yeni Müsavat qəzetindən irad bildirilir ki, bəyənilmir amma əməkdaşlıq olunmaq istəyir. Turan bəyə bildirilir. Sizə bildirilir. Yəni bir sual vermək istəyirəm. Əgər yəni ki, müsahibələr vermək baxımından nəsə yox, amma Yeni Müsavatə irad bildirir o mənada. O nöqtəyə nəzər yox. Səhihlik, informasiyanın səhihliyindən söhbət gedir. Bəli, elmi şikayət yazıb ki, suallarımı oxumursan, sadəcə çox xahiş edirəm Tofiq Bey. Buyurun. Mən istəyirəm ki, biz davamlı işləyək bir-birimizdən, amma siz elə eləyirsiniz ki, mən apara bilmirəm. Yəni, mən də səsimi qaldırsam, yaxşı olur. Bu demokratik ölkələrinin televiziyalarında arzuladığımız müdaxilələr, zatlar, deyirsiniz, bu belə olur, bu debat belə olur. İki insanın ideoloji fərqi, siyasi baxışı fərqi olan yerdə bu belə olur. Sadəcə bir sual vermək istəyirəm, amma çox xahiş edirəm, müdaxilə tamamilə qalır. Tamam, çox xahiş edirəm. Sadəcə bir şey, Əfqandan soruşmaq istəyirəm, ona görə ki, o Müsavat Partiyasının, mən onunla da bağlı yazı yazmışam, ya bu sirr deyil ki, mən 10 il müsavat üzrə olmuşam və 2003-cü ildə mənim başqanım, mənim o döyüldüyüm mitingə küçəyə gəlməyəndə mən Müsavat Partiyasını təşkil etmişəm və onunla bağlı yazılar yazmışam. Çünki mən də istəyirəm ki, ora yeni üzlər gəlsin, Turalı da xətrini istəyirəm, yəni insanları tanıyıram və yeni üz istəyirik müxalifətdə. Çünki bu günlərim faktiki olaraq göz qabağındadır. Arif Hacılı həbs olunub. Və o mitingdə həbs olunanlarla bağlı bir bəyanat çıxdı.
ki mitingdə həbs olunanlar azad olur. Arif Hacının adı o siyahıda yox idi. Niyə? Belə bir bəyanat mövcud. Yəni Müsabat başqanı niyə öz adamının belə bəyanat mövcud deyil. Mustafa Hacıbəylinin, yəni bu hamısı mətbuatda getdi, Mustafa, siyahı getdi. Heç bir də elə rəsmi şəkildə nə İctimai Palatanın, yəni Müsabat Fakiyasının elə bir bəyanatı yoxdur. Söhbət bəyanatın layihəsindən gedir. Aha, layihəsindən amma yenə də yoxdur yox, orada. Tamamlanmamış. Aha. Tamamlanmamış. Amma Söhbətdən sonra bəyanat vermişdi ki, mənə göstərilməyib bu, yəni göstərilməmiş. Üstündə işlənilməmiş və yüksək səviyyədə deyək ki, partiya liderləri səviyyəsində, aşağı səviyyədə funksionerlər tərəfindən hazırlanmaqda olan bəyanatlardır. Və burada konkret olaraq rəsmi şəkildə qəbul olunmuş, səsləndirilmiş və yayılmış bəyanatlar söhbət gedir. Yəni bu dedikodu səviyyəsində olan belə texniki şöbələr arasında fikir mübadiləsi zamanı ortaya çıxmış bir sənəd. Yaxşı, bir sualım da Tofiq bəyə. Niyə bu qədər ara məsafə verilir mitinqlər arasında? Məsələn, daha operativlik, daha insanların daha çox cəlb olunmasına kömək eləməz mi? Yəni bir aydan bir miting. Bəli, müzakirələr bura gətirib çıxanda mitinqin vaxtı və yeri ilə bağlı müxtəlif fikirlər var. Ortaq məxrəcə gələndə axır gəlməsən ta ki 19 iyunda dayandı. Çünki qurumlar müxtəlif, adamlar müxtəlif, hərənin bir arqumenti var. Biri tez keçilməsini istəyir, biri gec. Bir tarix seçilməli də bir optimal hesab elədim. Bəlkə də bu da səhvdir. Bəlkə tez biraz heç keçməlidir. Yenə deyirəm. Bunu optimal hesab eləmişik ona görə. O siyahı ilə bağlı bizə məsələn deyim, o mənim gözümün qarşısında olub, həmin o siyahıda Fuad Qəhrəmanın adı da olmayıb, Gözəl Bayramda. Yəni sadəcə onu bir texniki işçiyə deyə bilər ki, bir bəyanatın layihəsini hazırlayıb bu şey olacaq. Orda qaralama bir nəfərin əlinə keçib baxıb, necə yəni ola bilər? Siyasi mətbuatlardan danışasınız, Arif Hacının adı orada olmasa. Yəni absurd bir şeydir, absurd. Şey. Turan bəy son 2 gündə mətbuatda çıxış elədi ki, İctimai Palatanın xalqda dirəyi yoxdur, əsasları yoxdur. Yəni söhbət məsələ İctimai Palatadan gedirdim, yoxsa bütün müxalifətdən gedirdim? Bununla bağlı bir aydınlıq. Mən bunu aydınlıq, yəni bu aktivliyi, bu necə deyirlər də, qüvvənin lokomotivi olduğunu iddia edən İctimai Palata olduğuna görə bunu mən deyirəm. İkincisi də ki, həmən bu anormal terminologiya ki var, radikal müxalifət anlayışı formalaşıb bizdə, amma əsasları da var, əsasları da var. Siz dövlətin qurucusunu qəbul eləməyəndə artıq üsyançı kar. Rəsuluzadə Adeyrin, Azərbaycan xalq cümhuriyyətinin qurucusudur. Elçi bəy nəzərdə tutur. Nəysə, xalq sübut eləmiş dövlətin qurucusudur. Azərbaycan dövlətçiliyinin, dövlət anlasalan, sizin də mənim də rahat küçədə gəzib gəlib burada danışmamızı təmin eləyəndə Heydər Əliyev. İnkar eləyəndə olacaqsınız radikal. Anormallığın səbəbi sizdən irəli gəlir. Eyni vəziyyət Türkiyədə idi. Atatürk'ü qəbulləmirdilər, ləmirdilər. Başa düşdülər ki, belə deyirdik, fakt Atatürkdür. Ondan sonra indi gəldilər, oradılar, Erdoğan oldular, AKP oldular, şeylikdən başqa şeylərdən çıxdılar. Yox, Erbakan'dan, ondan qabaqçı var idi, dinçilər var idi. O bu zəkadan, bu kafadan siz çıxmadığınız müddətcə radikal olub qalacaqsınız. İpinin içində, İctimai Palatanın içində, ipin içində olduğuna görə radikallar və özünü sırf səmimi, əsl müxalifət adlandıranlar burada təmsil olduğuna görə və xalqı da arxalarına alıb konkret söz deyə bilmədiklərinə görə öz, necə deyələr, balaca milçəklərini, tərəfdarları olduqlu, yəni təmsil elədikləri qurumların birbaşa olmasa, dolayı yolla əlaqələr olan qəzetlərdə, internet səhifələrində, saytlarda hay-küyünü, dəvəsini göstərirlərsə, milçəklərini dəvə edirlərsə, reallığa gəlib görəndə ki, heç nə yoxdur, deyirsən, xalqla bunun arasında heç bir əlaqə yoxdur və üstəlik də ki, bütün bu özləri də dedilər kimi ən çox oxunan qəzetlər və yaxud da internet səhifələri hamısı da nəsə bunların bu düşərgəninkidir və xalqın da xəbəri yoxdur demək mümkün deyil. Hamının da xəbəri var, amma insanlar gəlmir. Obyektiv və subyektiv səbəbləri var bunun. Subyektiv səbəblərinin hardasa bəzi belə də sarı simə toxunub kamança çalanda demək olar ki, ay qoymurlar, cəmaat qorxur. Bəs onda siz niyə deyirdiniz ki, millətin sümüyü bıçaq sümüyə dirənətdir və dünyada olan yerlərdə necə olur bu bir? İkincisi də ki, başqa səbəblər də var. Dövləti saxlamaq üçün müstəqilliyi saxlamaq üçün, suverenliyi saxlamaq üçün demokratiyanı müəyyən dövrlərdə, müəyyən necə deyərlər də, idarə ilə nəzarətə götürmək dünyanın bütün inkişaf eləmiş demokratiyaların tarixində olubdur. Bu da obyektiv səbəblərimiz. Amma mən deyirəm ki bunu, Azərbaycan xalqı bütün narazılıqlarına baxmayaraq, mövcud iqtidara,
güvenini, sevgisini, ümitlerini itirmeyibdi. Bu bir. İkincisi de ki, yine eyni fikir deyirəm sizə dediniz, müxalifətdə olan liderlerin aşınması, degradasiya olması və bu da bir subyektiv səbəblərə bölünür. Rüşvət götürür, korrupsiya bulaşmış, degradasiya uğruyub. Kardeşim, o da degradasiyaya uğruyub, ama Heydər Əliyev kimi adı var orada. Ona olan sevgi var, ümit var. Millet, ay kardeş, doğrudan siz dediğiniz kimi aşınmış. İtirilmiş 6 rayon. Bir de itirilmiş 6 rayon, ne bileyim, bu Azərbaycan xalqının, Azərbaycan dövlətinin problemidir. Bu Azərbaycan 93'ler əvvəl də var idi, sonra da var idi və bunun həllində üçün də çalışan iktidar indi çalışır. İnşallah da nəticəsi olacaq. Qarabağ problemi Azərbaycan dövlətçiliyinin sual altında qoyub sonra da yox eləmək üçün qurulmuş bir şeydir və Heydər Əliyev də bu strategiyanı necə ki quruba və dövlətçiliyimizi saxlamaqla, danışıqlarla, güclənməkliklə inşallah ki ona da layiq olacaq. Bu düzgün çox xahiş edirəm. Bir məsələ ilə bağlı münasibətimi bildirmək istəyirəm. Münasibət gəlib, çox sual gəlib, çox suallar gəlib və özümün də mənim çox suallarım qaldı. Təbii ki, həm İctimai Palataya görə, həm sizin mətbuatda çıxışlarınıza görə burada dəvət olunanların heç biri ilə belə dəvət olunmayıb. Yəni hər kəsin siz İctimai Palataya görə, məsələn, Əfqanın Facebook, sizin münasibətlərinizə görə sadəcə olaraq burada bir nəfər yazıb ki, niyə Turan İbrahimov müdafiə edirsiniz? Fikirləri səsləndirmiş aparıcının Turanla dostluğu özünü göstərir. Nə qədər ayıb bir şey. Bir üçüncü, yox, mən dostlarıma görə heç kimə hesab vermək məcburiyyətində qalmıram və bilmirəm İctimai Palata izləyirdi, izləmirdi. Mən 4-cü dəfədir ki, İctimai Palata mitinqlərlə bağlı veriliş edirəm və öncəki verilişlərin heç birinə qarşı tərəf çağırmamışam. Ki, yani biz karşı tarafta değiliz. Yani bu ölçədə sadəcə olaraq o siyasət dəstəklənmirik. Bax, ənənəni qorumuş, demokratik ənənənin olmamağı psixologiyada bunun göstəricisidir. Turan xahiş edirəm. Və salam, deməli onlar bildilər. Onların bir maraqları var. Mən xahiş edirəm. Sadəcə bir şey bildirmək istəyirəm, bir məsələ bildirmək istəyirəm. Bu ölkədə, hətta mənim müdafiə elədiyim bir hakimiyyət də iqtidarda olarsa, sərbəst toplaşma azadlığına görə, ifadə azadlığına görə, demokratiya və insan haqlarına görə adi bir vətəndaş kimi qarşı tərəfi səsləndirməyə həmişə meydan var mənim proqramımda. Nəinki mənim proqramımda işlədiyim hər bir yerdə. Və İctimai Palatanın tutduğum siyasi mövqeyimdən asılı olmayaraq, tutduğum jurnalist mövqeyindən həm də, həm siyasi mövqeyim var, həm jurnalist mövqeyim var. Aslı onun İctimai Palatanın bütün mitinglərinə getmişəm. Bu cür belə bir ittihamlarla sabah mənim də fəaliyyətimə nəsə bir kölgə salırlar ki, mən də könüldən düşüm ki, bu nədir, bundan örtü nəsə bir vaxt ayrılmaq. Demokratik ənənəni ilə psixologiyanın qoşmağın barisi qudur. Çox üzr istəyirəm. Mən burada səbəb axtarmıram ki, çox üzr istəyirəm. Turan Bey, mən fikrimi... Sən git filan şey belə, sən filan şey... Çox xayiş edirəm, fikrimi yekunlaşdırmalıyıq. Fikrimizi yekunlaşdırmalıyıq. Mən burada səbəb axtarmağa çalışıyorum ki, növbəti mitingə hansı şuarla gəlir, neyniyək ki, daha çox adam çağıraq. Mənə ittiham eləyirlər. Bax, budur bizim insanların psixologiyası. Hamıya bir dəqiqə, sadəcə bir dəqiqə vaxt uşaqlar tutsunlar, çox xahiş edirəm komandadan. Hamıya bir dəqiqə verilsin. Nait bəy, bir yaxdan söz verirəm. Bir təhər oldu, birinci sözümüz, hamı bir dəqiqə versin, verilsin. Çox xahiş edirəm, ilk olaraq qısa bir şəkildə Dağlıq Qarabağ münaqişəsindən bağlı dediniz. Dağlıq Qarabağ münaqişəsi nə qədər ki Rusiya ayaqdadır, içəridən parçalanmayıb, bu münaqişənin həlli görünmür. İstəsən Kazan görüşü olmur, hansı ölçüdü şəhərdə keçməsində bu gör, Qarabağ münaqişəsi öz əlini tapmayacaq. Bunu hər kəs bilməlidir və bunu görməkdə biraz necə deyirlər, çoruq istəyir. İkinci, yenə də müxalifətin güclənməsi. Mən də istəyirəm ki, yaşadığım ölkədə acı və gerçəkləri ifadə etməyi bacaran siyasi müxalifət olsun. Və bu siyasi müxalifət elə bir şəkildə qurulsun ki, qarşısındakı iqtidarın qarşısına, önünə hazır paketlərlə gələ bilsin. Problemləri çıxartmağı bacara bilsin. Daha çox, necə deyirlər, sütə savaşlarından daha çox birbaşa beyin savaşlarına keçsin. Və müxalifət olaraq önə çıxanda artıq iqtidar bilməli ki, bunun qarşısındakı qüvvə doğrudan da arxasında milyonları toplamış siyasi qüvvədir. Mən bu cür müxalifət istəyirəm. Və bu cür müxalifətə də bundan sonra da sayğı və hörmətim olacaq. Nə qədər ki Azərbaycanda xalqın düşüncəsini ifadə edəməyən müxalifət var, o vaxta qədər Azərbaycanda iqtidar bu cür müxalifəti saymayacaq. Tamam. Və qəbul etməyəcək. Təşəkkür edirəm, bir dəqiqə bitdi. Tofiq bəy, buyurun, xahiş edirəm. Deməli, Heydər Əliyev 1992-ci 24 may Azadlıq Radiosuna müsahibə vermişdi. Bir gecənin içində Qarabağ azad edərəm.
pencəyim dağıtıb xan gəlinə gedərim. 1993-cü iyun 19-da Azərbaycan Milli Məclisi dedi ki, xalq şəbəsi bir ildə hakimiyyətliydiniz. Niyə Qarabağı almadınız? Halbuki o vaxta qədər xalq şəbəsi Ağdərəni almışdı, Şamiyan rayonunu almışdı. Bəy dedi ki, indi bu Qarabağ məsələnin həllini görmək, siyasi uzaq görənlik istəyir. Onda ümumi lider bunun arası belə demişdi. Bir gecə alacaqmış. Gəldi altı rayonu verdi və hakimiyyətdə qalmanın məşğulu. Qaldı, dəstək məsələ yenə deyirəm, hakimiyyət özü etiraf edir ki, Azərbaycan xalqının böyük əksəriyyəti müxalifətin arxasında ona görə ona meydan vermir, efir vermir. O şərait olanda 2003-cü il prezident seçkilərində azdan mazdan sərbəst toplaşma azadlığı var idi. Dəstə 20 yanvar stansiyasından başlayıb bir ucu Qələbə kino teatrının qabağındaydı. Hələ meydanda 100 minlərlə insanlar vardı, ardı arası kəsilmirdi. O bunu qısıtladılar, qadağan elədilər. 26 noyabr 2005-ci ildə sözlərində çıxanları tutdular. Təsəvvür miting elan olunur, gəlib cəmaatı evdən tutub, hamamdan tutub aparırlar polisə müqavimət adına, nə bilim narkotik adına. Bəli, hökumət çox qorxur və müxalifətin gücü elementar məntiqdir. Kim buna inanmırsa da xahiş edirəm özünü ağıllı adam deməsin. Hökumət bu qədər qınağı götürməzdi, şərait yaradardı. Dəd bu sənə efir, bu meydan nətər Gürcüstanda Saakaşvili Burjanaz edir. Bax, bu da televiziya çıx, bu meydandır. Bizdən çox qorxur, cəsarətləri çatırsa da, qeyrətləri çatır, kişilikləri çatır, sərbəst toplaşma adamı bərpa eləsinlər, münasib yerlər arasında mən söz verirəm ki, 100 mindən az adam toplasa üçüncü dərdən mən siyasətdən gedirəm, keçirəm yapar. Təşəkkür edirəm, Turan. Cəsarətləri çatmaz olur. Siz fikrinizi yox, buyurun, buyurun. Bir də yox da yer, danışın, sərbəst susuz. Mən Tox Bey'in fikirlərinə razıyam, Azərbaycan hakimiyyəti istəsə də, istəməsə də, Azərbaycan xalqı demokratiyaya nail olacaq və biz Tural bəyin arzuladığı 100 minləri küçələrə çıxarda biləcək. Azərbaycan xalqının, Azərbaycan müxalifətində buna potensialı var və qısa müddət ərzində Azərbaycanda hakimiyyət dəyişikliyinin şahidi olacaq. Təşəkkür. Mən fikrimi belə tamamlamaq istəyirəm ki, Azərbaycanda Azərbaycan xalqının, Azərbaycan iqtidarının gördüyü quruculuq və imkan daxilində, hətta imkandan artıq səviyyədə apardığı xoş, yəni insanların rifahı üçün atdığı addımları qiymətləndirir. Bu iqtidara ümidlərini itirməyibdir. Heydər Əliyevin o, necə deyərlər, nəhəng o sevgi, məhəbbət, o xarizması qarşısında insanlar heç vaxt bunu dana bilməzlər. Bu qaldığı müddətcə və müxalifətin liderlərinin, deqradasiyaya uğramış liderlərinin dəyişmədiyi müddətcə Azərbaycanda sizin dediyiniz sistem oturuşmayacaq. Və əsas, Azərbaycanda ideal demokratiya sizin dediyiniz kağız üstündə hazırlayaq deyək olsun, onun olması üçün ən azı 50 il bu prosesdə sizin mənlə, mənim sizinlə didişməm keçməlidir ki, sizin nəvəvi, üzr istəyirəm, nəvəviz, mənim oğlum o sistemdə yaşasın. Bu ənənəvi təkamül yolundan və normal bütün dövlətlərin demokratiya keçməsidir. Gürcüstan, Gürcüstan siz çox deyirsiniz. Gürcüstanın arxasından barmağını Amerika, Rusiya ilə razılaşdırılmış şəkildə, özü bu şəkildə ki, iki regionu verirəm sənə. Bunu zəif edirəm, mənim Ford postumdur. Sən Ermənistanla münasibətlərimə dəymirəm, Azərbaycanla da olan maraqlarımı da qoyuram saxla. Görüm orada demokratiya qalır, yoxsa qalmır. Bandit gürcü adamları ki var, ha? Hamısı darmadağın eləmirlər, yoxsa yox. Mən o banditləri deyirəm, mən xalqı demirəm ki. İkincisi isə, biz söhbətlərdən ibarətdir. Azərbaycan xalqı, Azərbaycan xalqı. Doğrudan da narazı olsa o qeyrətdə, o nə bilim necə deyələr, mübarizə olan xalqdır ki, heç sizsiz bu iqtidarı lazım olduğu cavabı verər. Demək ki, xalq bu iqtidardan razıdır ki, sizin meydanlarınıza çıxmır. Və bütün ənənələr bunu göstərir ki, xalq özünün sərf eləmədiyi rejimi müxalifətsiz özü devirir. Tarix boyu da belə olubdur, adi xalq üsyanlarından tutmuş. Adi xalq üsyanları olmuyor, xalq üsyanları rəhbərləri. Yox, adi xalq üsyanları olmuş ki, birdən-birə bir regionda başlayır və bütün bir yurt tarix boyudur. Min dənə yer var ki, bir dənəsini desəm, deyib bir dəqiqə cavab verin. Çox təşəkkür edirəm, hər birinizə gəldiyiniz üçün. Biraz ola bilər ki, bir-birimizə qulaq asmadıq, biraz problemlər oldu, amma çox maraqlı bir debat. Vallahi qulaq asdı. Mən söz verirəm ki, sizi bir də bir yerə yığacağam, yəni bu nə sözlərinizi demək üçün, içi-içi. 4-4-4 dolar, 6-6 dolar, niyə? Bəli, tamaşaçılarımızı xatırladıram ki, bugünkü qonaqlarımız Tofiq Yaqublu, Müsavat Partiyası Başqanının birinci mavini, yoxsa mavini. Mavini, bəli, Nalcan Baxışlı, Həftə İşi Qazisinin siyasi yazarı, Əfqan Muxtarlı jurnalist və Turan İbrahimov telejurnalist.
jurnalist. Bugünkü mövzumuz müxalifətin 19 iyuna təyin olmuş Qorxu və Yaltaqlıqdan Böyük Qurtuluş Günü devizi ilə keçirilən mitinginə həsr olunmuşdu və mən bütün tamaşaçılarımıza, bütün suallar verənlərə təşəkkür edirəm aktivliklərinə görə. Hesab edirəm ki, bundan sonra bu cür problemlərin ilk həlli məhz xalqdan gəlməlidir. Ziyalılardan yox, xalqdan, həm müxalifətin, həm ifadə azadlığına tələbi, həm demokratiya, həm insan hüquqları. İnsanlarımız tələb eləməsə, xalq tələb eləməsə, irəlidə gedənlərlə heç bir şey, heç bir nəticə gözləməyin yeri yoxdur. Sağ olun, 5-ci günü saat 17:00-da aktual proqramına baxmağı unutmayın.